Avrokubok yürüyüşü devam edir. Bərk gedirik bu dəfə 5-də 5-dir. Qələbələri sıralayırıq. Bizim üçün əslində xoş bir görüntüdür və ümid eləyək ki, bugün Inter bunun davamını gətirəcək. Mən Emin Abbasov sizinlə birlikdəyim. Təqdim edirəm, Pərviz Musayev də yanımdadır. Buyur Pərviz, sən də girişi elə. Salam Emin, hər vaxtınız xeyir olsun, hörmətli CBC Sport tamaşaçıları. Həmkarımın da qeyd etdiyi kimi göz dəyməsin. Hələ ki, yaxşı gedirik. Davamını təbii ki, arzulayırıq və görək Inter bugün bu qələbələrimizin seriyasını davam etdirə biləcəkmi? Hər şeydən öncə onu qeyd etmək istəyirəm, onu deyim, yəni belə deyək, bir qədər sanki Interin boynuna qoymaq kimi olmasın, amma keçiləsi rəqibdir. Yəni keçilməsi mümkün olan rəqibdir. Yəni Lüksemburq ən azından səviyyə baxımından mübahisə etsək, təbii ki, çempionatları, yəni klubları, yəni bu bizim dişimizə görə olan bir rəqibdir və bugün Inter, belə demək mümkünsə, ilk oyundaca bir növ həll edə bilər. Bütün çox sualları aydınlığa gətirə bilər. Oyun izləyənlər arasında Alfa rəsmiləri, Elxan Məmmədovu gördük, Alfanın baş katibi və Lüksemburqdan da belə görünür qonaqlar var və ümid edək ki, bugün biz onları bu meydandan qəmgin yola sala biləcəyik. Inter ilk mərhələdə öz oyunuyla bizi çox sevindirdi və çox inanlı şəkildə mərhələni adlayıb. Komandanın heyəti oturuşmuşdu. Zaurus Fanadze artıq neçə ildir bu komandanı çalışdırır. Futbolçular bilirlər baş məşqçi onlardan nə istəyir. Baş məşqçi demək olar ki, futbolçuların hamısının potensialına bələddir. Məlum səbəblərdən yeni transferlərə də icazə yoxdur. Yəni, əldə olan qüvvə ilə irəliyirlər və hələ ki, bu çox yaxşı alınır. Və inanırıq ki, bugünkü maçda da Inter öz gücünü göstərəcək. Ola bilər, bəli, Pərviz haradasa həqiqəti deyir. Lüksemburq klubuyla bizim Azərbaycan klubunun səviyyəsi arasında fərq var. Yeri gəlmişkən 17 yaşlardan ibarət milli komandamız da bugün buradadır. Onlar millimizin Dalğa Arena yaxınlığında yerləşən təlim məşq bazasında toplanışdadırlar və fürsətdən istifadə edib gəliblər Inter-i dəstəkləməyə. Kim bacarırsa, kimin imkanı varsa bugün arenadadır, Inter-i tək qoymayıb. Amma ümumi olaraq, Pərviz, onu qeyd eləmək lazımdır ki, bizə haradasa yad idi bu mənzərə və haradasa dayanacaq 100%. Bunun dayanmaması mümkün olan bir şey deyil. Amma ilk 5 maçda 5 qələbə, yalnız 1 qol buraxmışıq. Çox iri hesablı qələbələr var. Bu bizim üçün gözlənilməz bir görüntüydü. İnanırdıq mərhələləri bəlkə adlayaraq, amma bu qədər inanlı şəkildə, belə tərzdə qələbələrlə, bu qədər qollarla, yəni kənardan kimsə baxsa bizim klublarımızın çıxışına, yəni deyəcək Azərbaycanda futbol deyəsən, gözlənilənlərdən də çox aşağı səviyyədə, aşırı səviyyədə inkişaf edib. Böyük hesablı qələbələri qeyd etdin, Emin. Dünən, yəni mən bildiyim qədər ilə əgər səhvim varsa, həmkarlardan xahiş edər, mən düzəlsinlər, amma dünən, belə deyək, Avrokuboklar çərçivəsində ikinci ən böyük hesablı qələbəmizi qazandıq. Buna deyək, Inter ən böyük hesablı qələbə Inter-də idi, 5-0 hesablı bir qələbəmiz var idi, amma dünən Qarabağda Samtrediyaya 5-0 hesabı ilə qalib gəldi. Yəni, belə deyək, bir növ Inter-in həmin o böyük hesablı qələbəsini bir növ təkrarladı. İndi kimsə 6-0 hesablı bir qələbə qazanacaqsa, bir növ bu rekordu yeniləyəcək, rekordu bir qədər də artıracaq. Amma belə bir deyim var futbolda, 1-0 olsun, bizim olsun. Yəni, düzü, böyük hesablı qələbə sevindirir, amma eyb olmaz. 1-0 olsun, qələbə olsun. Təbii ki, böyük hesablı qələbə azarkeşlərdə belə bir eyfariya yaradır. Xoş anlar yaşadır, təbii ki, bu məlum məsələdir. Hər halda, bunun üzərində çox dayanmaq istəməzdim, davamını gözləyirik biz təbii ki. Önəmli olan mərhələnin keçirməsidir. Inter artıq Avrokuboklarda bir dəfə iki mərhələ keçib. Bu vardı, reportajımı gerekli de məlumat verəcək, amma sonra Atletik Bilbao sərdində dayandı, bu hamızın xatirindədir. Və indi də, yəni bir ateş edirəm, rəqibi nəzərə alsaq, rəqibi keçirə biləcək nəzərə alsaq, yenə də Inter öz tarixinin Avrokuboklar sərfəsində yeni bir öz rekordunu, belə və iki mərhələ rekordunu yeniləməyin astanasındadır. Amma indi görə üçüncü mərhələdə. Hələ, üçüncü mərhələyə keçək, sonra danışaq. Burada bəzi ciddi nüanslar var, Pərviz. İlk növbədə ona görə ki, ölkəmizə reyting xalları gətirir. Bəli, önəmli olan budur. Və digər komandaların belə uğurlu çıxışı artıq indiki duruma hesablasaq, 21-ci yerə qədər qalxa bilirik bu nəticələrlə. Digər tərəfdən futbolan da biznesdə ilk mərhələdə iştirakı görə 215 min avro qazanıb Inter. Bu ikinci mərhələdə iştirakı görə 225 min olacaq. İşdir, gözləyirik növbəti mərhələyə adlasa, onda da iştirakı görə 235 min olur. Dördüncü mərhələ olsa 245 min və s. və ilaxır. Amma bugünə dama dama görə olar. Bəli, lazımdır Inter-ə
çox vacibdir və bizim komandamız bugün mənə elə gəlir ki, həm də bunun məsuliyyətini dərk edir, futbol həm də biznesdir və ayaqda qalmaq üçün klublar bu dönəmdə müasir bir dövrdə pul qazanmağı bacarmalıdır. Pul qazanmaq üçün isə bizim klubların ən real nöqtəsi bax bu Avrokubok maçlarıdır və Inter rəqibi ilə meydana çıxır. Bəli, artıq komandalar meydana daxil olurlar, hörmətli tamaşaçılar. Inter ağ geyimdə çıxış edəcək, qonaq komanda, Fola komandası qırmızı geyimdə olacaq və artıq düzülürlər futbolçular, bir qədər sonra heyətləri təqdim edəcək hörmətli tamaşaçılar. Budur, heyətlərə keçid alaq, meydan sahibi Inter. Qapıda Səlahət Ağayev, 3 Denis Silva, 4 Slavik Alxasov, 8 Nizami Hacıyev komandanın kapitanı, 9 Pərdiz Fərcəd Azad, 10 Elnur Abdullayev, 11 Rauf Əliyev, 22 İlkin Qırtımov, 24 Fuad Bayramov, 27 Adrian Skarlatake və 33 Erlan Quliyev, baş məşqçi Zaur Svanadze. Oyunun hakimləri baş hakim Eytan Şmuleviç İsraildən, ona kömək, həmvətənləri kömək edirlər. Sagi Mazamber və Nisan Davidi, 4-cü hakim Daniel Barnatandı. Oyunun UEFA nümayəndəsi Vladislav Kodiyev Rusiya Federasiyası və hakim inspektor Oğuz Sarvan Türkiyə. Fola qapıda 1 Thomas Hum, 8 Veldemar Ramevic, 10 Jakob Dalevedove, 15 Samir Hacı, 20 Michel Bechtold, 22 Enis Saici, 23 Tom Laterza, 24 Mehdi Kirç, 26 Ryan Klapp, 28 Julian Klein, 44 Peter Chapman və baş məşqçi Jeff Strasser. Chapman tanış simadır, çünki bir zamanlar Inter-də çıxış eləyib bu futbolçu. 2012-2013-cülər mövsümdə Inter heyətində çıxış edib Peter Chapman və bir ad da diqqəti cəlb etdi Emin, Veldin Muharimovic. O qədər də, belə deyək, xüsusən bu futbolçunu Xəzərlə İnkiran azarkeşləri daha yaxşı xatırlamalıdırlar zəndimcə. Çünki Veldin Muharimovic 2011-ci ilə Xəzərlə İnkirana transfer olunmuşdu, amma bir oyun belə oynamadan göndərilmişdi və bir növ, belə deyək, Xəzərlə İnkiranı tifaya şikayət edən futbolçulardan biri də məhz Veldin Muharimovic olmuşdu. Yəni, belə deyək, hər halda bu futbolçunu Xəzərlə İnkiran azarkeşləri yəqin ki, oyun boyu yad edəcəklər dırnaq arasında. Artıq oyunun başlaması üçün hər şey hazırdır, hörmətli tamaşaçılar. Inter komandası görünən budur ki, onların qapısı ekranlarımızda bizdən sağ tərəfdə olacaq. Qonaq Fola komandasının qapısı isə ekranlarda sol tərəfdə. Hər iki komanda az öncə də qeyd oldu, ilk mərhələni keçir. Düz Inter daha inanmış şəkildə keçir. Vlados üzərində 3-0 və 2-0 hesablı qələbələr. Fola gəlincə isə Moldovanın Milsami komandasının evdə 2-1 hesablı qalib gəldi. Səfərdə isə 1-1 hesablı heç-heçə. Çox gözəl qollar olmuşdu ilk maçlarda da, bunu qeyd eləyək və bugün o qolları gözləyirik. Hətta yadımdadır, ilk maçda Adrian Skarlatakenin cərimə zərbələrindən vurduğu qollardan sonra sanki penalti vurur bu adam, cərimə zərbəsi yox. Belə bir statusda oxudum sosial şəbəkələrdə. Ümid eləyək ki, Skarla bu oyunda da bizə ən azı standart vəziyyətlərdən bunu göstərə biləcək. Rauf Əliyev, Nizami Acıyev komandanın aparıcı üzvləridir. Komandanı arxasınca apara bilən futbolçulardır və bugün də onlara inanırıq. Bir neçə saniyədən sonra artıq maç başlayacaq. Hakimin fitni gözləyirlər. Qonaq komanda maça başlamalıdır. Son yoxlanışlar maçın baş hakimi tərəfindən və bu fil indi səslənməlidir. Bir neçə kəlmə də taktik düzülüşlər haqqında məlumat verək komandaların. Inter komandası üçlü müdafiə, Terlan, Denis Silva və Skarlatake müdafiə xətti yer alırlar. Orta sahədə 4 futbolçu var. Belə deyək, sağdan gəlsək, İlkin və cinahlarda sağda İlkin Qırtımov, solda Alxasov. Yəni onlar əslində müdafiəçidirlər, hücum zamanı hücuma cinahlardan dəstək edirlər. İtalyanlar onlara lateral deyirlər, bütün cinaha bağlamalıdırlar. Yəni müdafiədə olmalıdırlar, həm hücumda iştirak eləməlidirlər. Mərkəzdə dayaq yarım müdafiəçiləri Fuad Bayramov, Elnur Abdullayev və öndə Rauf Əliyev hücumu sivr ucunda və bir qədər cinahlarda isə Pərdiz Fərcad Azad və Nizami Hacıyev dəstək vermələr Raufa. O ki qaldı qonaq komandaya. Qonaq komanda 4-2-3-1 sistemini mübarizə aparacaq. Müdafiənin mərkəzində Klein və Chapman, cinahlarda sağ cinahda Laterza, sol cinahda Kirk, 2 yarım müdafiəçi, dayaq yarım müdafiəçi Bechtold və Muharremovic, hücumu sivri ucunda Hacı olacaq 15 nömrəli oyunçu və ondan bir qədər arxada isə 22 Saiti sol cinahda, sağda Klapp və bir növ playmaker funksiyasını isə Dalevedoni yerinə yetirməlidir 10 nömrəli oyunçu.
Artıq maçın ilk dəqiqələrində Inter topu ələ keçirib, hələ ki arxada paslaşırlar bizim futbolçular. Rauf Əliyev hücumun sivri ucundadır. Çox döyüşkən futbolçudur, onu yaxşı tanıyırıq. Madrid'la ilk oyunda da çox gözəl qolay imza atmışdı. Bugün də bütün diqqətlər Rauf Əliyevdədir və cinahlardan təbii ki Nizami Acıyev, Pərdiz, Fərcad, Azad ona kömək eləməlidir. Orta sahədə İlnur Abdullayevi görürsünüz. Bugün Fuad Bayramovla onun üzərinə yük düşür. Nədən ibarətdir bu yük? Pərviz, bütün mütəxəssislər demək olar ki, deyirlər ki, üçlü müdafiə sistemində ən böyük yük orta sahədə olan futbolçulara düşür. Çünki orada azlıqda yaxalana bilərlər. Belə bir ehtimal həmişə mövcuddur. Ona görə bu baxımdan deyirəm ki, İlnur və Fuad mərkəzdə, orta sahədə çox diqqətli olmalıdır. Rəqib haqqında imkan düşdükcə, yəni müəyyən məlumatlar verəcək təbii ki, bu kollektiv Avrokubok təcrübəsi var, yəni bunu qeyd etmək istərdim. Düzdür, tarixinə baxdıqda yalnız bu mövsüm bu komandanın mərhələ keçdiyini biz görürük. Son illərdə, belə deyək, bu onun son illər ərzində üçüncü dəfə Avrokuboklarda iştirak edir. 2011-2012-ci illər mövsümdə Avropa Ligasında iştirak edib və Elfsborg, İsveçin Elfsborg komandasına mübarizədən kənarlaşdırıb, yəni Elfsborg bu komandanı mübarizədən kənarlaşdırıb Avropa Ligasının birinci təsifat mərhələsində və 2013-2014-cü illər mövsümdə isə Çempionlar Ligasının mübarizə aparıb və ikinci təsifat mərhələsində mübarizə qoşulub. Orada isə Xorvatiyanın Dinamo Zagreb komandasına hər iki görüşdə uduzub 0-5 və 0-1 hesabıyla məğlub olub və uzaq keçmişdə isə bu komandanın 1973-74-cü illər mövsümündə Kuboklar Kubokunda mübarizə apardığını qeyd edir. Orada da birinci mərhələ mübarizəni dayandırmışlar. Qonaqların hücumunu izləyirik. Cərim meydançamıza göndərilən top, Tərlan topu uzaqlaşdırır. Pərdiz Fərcad Azad təhlükəni sovuşdurmuş kimi görünür futbolçularımız və hücumumuz başlamalıydı, amma Elnur bura topu götürə bilmədi və rəqib komanda yenə də topa nəzərət hələ ki, öz əlində saxlayır. Sağ cinahla Tom Laterza yaxşı keçid eləmişdi az əvvəl. O da cinah polisi olunur ki, özünü rahat hiss eləməyə çalışacaq. Amma bizimkilərin ilk dəqiqələrdən pressing istəyi çox xoş qarşılandı. Pressingə girirlər. İstər Rauf Əliyev, istər Nizami Acıyev çox istəyəli görünürlər ilk dəqiqələrdən. Baxaq görək, rəqib bizə nə göstərəcək. Əslində, hər nə qədər də statistik nəticələr barədə danışsaq da, bir 20-25 dəqiqə lazımdır ki, rəqibin əyani oyununa baxıb hansısa bir nəticəyə gələk onun səviyyəsindən. Pis deyil, hələ ki, oyun deməzdim ki, pis gedir, amma rəqib cinahlardan yüklənəcək belə hiss olunur. Çünki az əvvəl sağ cinahla hücuma çıxmağa çalışırlarsa, indi sol cinahla bunu etməyə cəhd göstərirlər. Samir Acın ötürməsində dəqiqlik çatmadı, qapıdan zərbə ilə oyun davam eləyəcək. Səlahət Ağayev hələ güzün Interə kömək edir. Yəni, bir növ belə deyək, öz keçmiş klubuna olan borcunu qaytarmaqdadır. Bildiniz ki, Səlahət Ağayev artıq Neftçinin futbolçusudur və Neftçi, baxaq görə, sadəcə olsun, həqiqətən də maraqlı bir məqam ondan ibarətdir ki, Inter Avrokuboklarda irəlilədikcə məcbur olacaq. Yəni, ümid edək ki, çox irəlilədir, təbii ki. Amma artıq Neftçi amili də var. Nələli indi Inter hücum başı Nizaminin ötürməsi, amma sonra da hücumun qarşısı alındı. Burada 44 nömrəli oyunçu Peter Çrappa Interin keçmiş olmuş, hücumun qarşısını kəsdi. Nizami Acıyev əla hərəkətlə rəqibini keçdi. Düzdür, ötürməsi keçmədi. Küç zərbəsi ilə maç davam eləyəcək. Çoxluqla gəlirlər rəqibin. Cərimə meydançasına interli futbolçular, xüsusən uca boylular burada yer tutublar. Və Nizami Acıyevin qapı qarşısında göndərdiyi top. Başla zərbə gəldi, qarşılıq yaranıb. Denis Silva zərbə vura bilər. Hakimi fiti səsləndi, orada təhlükəli oyun var idi. Qayda pozuntusu qeydə alınır. Inter futbolçuları hakim ikinci qaydanı pozmuşlar və rəqib cərimə zərbəsi yerinə yetirəcək. Ümumiyyətlə, Interin heyətində ikinci mərtəbədə yaxşı oynayan futbolçular var. Bu Adrian Skarlatakedir, bu Denis Silvadır və bu epizodda hər ikisi demiyorlar qoşublar hücuma, hər ikisi iştirak elədilər bu hücumda. Təəssüf ki, orada təhlükəli oyun oldu. Qonaqların hücumu. Boşluq axtarlar. Solcuna ha qapı qarşısında göndərilən top və Denis Silva etibarlı oynayır. Qayda pozuntusu var. Bəli, var. Pərdiz Fərcad Azad qarşı qoburluq edilir. Ağıllı oynadı Pərdiz Fərcad Azad. Gövdəsi ilə bağladı topun qarşısını. Məcbur elədi bir növ ki, rəqib qaydanı pozsun. Bu da futbolçu ilə gəlliydi. Müfkür verirsən sizə, rəqib ilk dəqiqələrdən heç də, belə deyək,
kapalı futbol oynamır. Yani bir növ sanki açık, yani hücuma meyilli, yani imkan dışı hücumlar təşkil edir. Haradasa məlum məsələdir ki, bu heç şübhəsiz ki, rəqib komanda İnterin birinci mərhələdəki oyunlarını analiz edir məlum məsələdir. Amma yani o fikirlərimi ona yönəltmək istəyirəm ki, rəqib bir növ kəşfiyyat mı deyim, kəşfiyyatı yox, bir şey yox. Yani açıq oyun gedir, hücumlar edir, cinahlardan xüsusən az öncə qeyd etdiyim ki, hücumlar təşkil edirlər. Yani heç də ikinci nömrə ilə sanki oynamayacağını ortaya qoymağa çalışır. Qapı qarşısında daha bir ötürmə olmalıdır indi, baxaq nə göstərəcək. Zədəli futbolçular. Zədəli futbolçular var, futbolçu var, bəli ötürmə də alınmadı Nizami Hacıyev, amma hər halda yenə bizi göstərməyə çalışırdı həmin cinahdan. Və bu arada sarı vərəqə qonaq komandanın heyətində 44 nömrə Petr Çırapan. Sarı vərəqə maçın 7-ci dəqiqəsində bu görüşü ilk sarı vərəqə. Bəli, bu epizodda avantaja buraxdı maçın baş hakimi. Hücumu dayandırmaq istəmədi, amma Rauf Əliyevə arxadan zərbə vurmuşdu Çırapan. Bunun cəzası təbii ki sarı vərəqə idi və hakim o vərəqəni göstərir. Amma oyun altda davam edir, hörmətli tamaşaçılar. Nizami Hacıyev açıldı, topu qəbul elədi. Yenidən nəsi göstərməyə çalışır, rəqibin başı üstünə alıb keçməyə istədi. Alınmadı bu dəfə onun qarşısında olar, amma hücum hələ də qapanmayıb. Bəlkə zərbə ilə sona çatdıra bilər edici. Fuad Bayramov, Tərlan Quliyevli oynadı. Tərlanın qapı qarşısında ötürməsi var. Rauf Əliyev çıxdı o ötürməyə, amma baş zərbəsi indirə bilmədi topa. Çox yaxşı ötürmüşdü burada. Topu ötürmə həqiqətən çox yaxşı idi və Rauf da yaxşı açılmışdı, amma sonluq, yəni bu bir növ başla toxunuş olsaydı daha yaxşı olardı. Alınmadı. Bir daha baxaq, Tərlan Quliyev başını qaldırdı, baxdı, gördü ötürməsini elədi. Rauf Əliyev bir qədər düzgün hesablamadı. Müdafiəçinin arxasında yaxşı açılmışdı əslində. Sadəcə olaraq ötürmə zonasına tam özünü yetirə bilmədi, eyib olmaz. Çox yaxşı formadadır Rauf Əliyev. Belə İnterin əksər futbolçuları kimi. Bu da bizi sevindirir, çünki milli komandamızın da forvardıdır. Bu amplada demək olar, həmişə axsamışıq, bizə Rauf kimi döyüşkən hücumçular lazımdır. Taran tipli bir hücumçu. Ən son xəttdə oynaya biləcək bu tərzdə oyunçular. Tərlan Quliyev indi müdafiədən topla çıxır. İrəli ötürmə, uzun ötürmə elədi, amma Fərdi Fərcan Azad anlamadı onu. Ona komandanın qapısı Thomas Him. Dərhal ötürməsini edir. Pressing var İnterin. Rəqibə sərbəst şəkil imkan vermək istəmirlər ki, müdafiədən çıxsınlar. Skarlatake. Ötürmə rəqibə çatır. Mərkəzə topa nəzər tərək qonaqların tərəfində də sol cinaha göndərilir top. Sol cinahdan hər uzun ötürmə olacaq. Bir qədər cərimə inkası önünə ötürmə və bir qədər ləngidir hücumu, amma yenə də out qonaqların olacaq. Rəqibin oyununda nə görürük Pərviz? Birincisi çox səliqəli üzülüşləri var. Hələ ki o intizamı pozmayıblar, saxlaya bilirlər. Hiss olunur ki, yəni savadlı oyun da ortaya qoya bilərlər. Ən azı düzülüş baxımından, indi fərdi keyfiyyətləri kimin nədir o başqa bir mövzudur. Amma belə pis komanda yoxsanmıyor açıq. Güclə zərbə. Qonaq komanda güclə zərbəsi qazanır. Bu zonada Ryan Klub. Güclə zərbəsi qazanır Slavikal Xasov. Və fikir verirsənsə, rəqib daha uca boy futbolçuları malikdir. Onu qeyd etmək istəyirdim bayaq. Xüsusən müdafiə xəttindəkilər daha hündür boydular. Yəni, internet müdafiəçilərini müqayisə etsək. Kün zərbəsi 8 nömrəli oyunçu yenə itirəcək Veldin Muharremovic. Az öncə haqqında bəhs etdiyim futbolçu. Ötürmə gəlir, qapı qarşısına təhlükəli vəziyyət ola bilər. Zərbi imkan vermək lazım deyil, top uzaqlaşdırılır. Fuad Bayramov top uzaqlaşdırdı, out qonaqlarında. Tələsmirlər qonaqlar. Belə baxanda Bakıda onları heç-heçə də qanı eləyə bilər. Bəli, səfər oyunudur. Təbii ki, səfər oyununda hər halda sərfəli nəticə qazanmaq. Udmasalar belə, uduzmasalar onlar üçün yəni yetərli ola bilər. Asta-asta qabağa gəlirlər bu out atışları ilə. Nəhayətində ayağa ötürmə getdi. Özünü qarşısına almağa çalışırıq. Kömək elədi müdafiəyə bu epizodda Pərviz Fərcan Azad. Elmir Abdullayev irəli ötürməsi. Nizami Hacıyev topu aldı. Qırtıbov qaçır. Açılıb cinahda. Əli Nizami topu özündə saxlayır. Bir alternativ variant axtırar. İndi Skarlanı gördü. Skarlanın ilkin Qırtıbov ötürmə. Qırtıbov dayanıb. Nizami isə hərəkət edir. Hərəkətini davam etdirir. Bir qədər pauza yarandı sanki hücumumuzda. Elmir Abdullayev geri oynamaq məcburiyyətindədir. Fuad Bayramov. Sol cinahda Tərlan Quliyev. Boşda ötürmə ona gəldi. Tərlan özü irəliyir. Ötürməsi Slavik Alxasov sol cinahda çox sürətlə irəliyir, amma onun qarşısını aldılar. Qapıdan zərbə olacaq.
Hele ki Inter'in oyunda fikir verirseniz Semih sağ cinah daha fealdı. Bir de sol cinahda da yine bir pasiflik müşahide olunur ve sağ cinahda da daha Nizami Hacıyev'in. Süsen sayesinde bile demem mümkünse cinahlar. Mügayese etsek yani Inter'in cinahlarına da ki sağ cinahın daha fealdı olduğunu görürüz. Mərkəzə topa nəzarəti itirilir, amma qayda pozuntusu var. Həmkarlarımızdan çox maraqlı bir fakt gəlib bizə, Hüseyin Cəbrayloğlu'dan. Bəli, Xəzərli vaxtlar mətbuat katibi, prinsipçə ilə mətbuat katibidir, sadəcə Xəzərli Ənkiran Premier Liqada yoxdur. 2011-ci ildə Skarlatak ilə Müarremovic Avstriyada Funtes qəsəbəsində yay toplanışında az da olsa bir müddət birlikdə oldular. Çox maraqlıdır ki, görərkən bir-birlərinə nə danışıblar, nə müzakirə ediblər. Hər halda futbolçularda hansısa xatirələr qalır. Futbolçu elə bir isimdir ki, yəni hər zaman nəyəsə xatırlaya bilirlər. Bu arada kün zərbəsi qazandı ilkin Qırtımov az qala topa nəzarəti itirəcəyidi, amma hər halda özünü topa çatdıra bildi və rəqibə vurar, onu meydandan çıxarır. Künzdən zərbə, daha ikinci kün zərbəsi olacaq. İnkirdə komandamız ikinci kün zərbəsi vuracaq, meydana ikinci top var, onu çıxarmaq lazımdır və yalnız bundan sonra hakim İsrailli referi Eytan Şumuleviç. Pərviz, əslində belə baxsaq, standart vəziyyətlər Interin kredosudur. Hər zaman standart vəziyyətlərdən. Demək olar, ən effektiv istifadə edən komandalardan biri bizim çempionatda, bəlkə də birincisi Interdir. Və bir kün zərbəsindən sonra müəyyən həyəcan yarada biliblər rəqib qapısı önündə. Yenə Skarla, yenə Deniz. Onlardan gözləyirik bu epizodlara təhlükəli nəsə alınmadı. Müdafiədən qayıtdı top. Fuad Bayramov indi topu saxlayır. Yenidən qaytarmaq lazımdır topu o zonaya, amma tələsmir. Yəqin ki, müdafiəçilərin öz mövqeyinə qayıtmasını gözləyirlər interli futbolçular. Belə də olur. Elnur Abdullayev sağ cinaha oynadı. Geriyə çıxacaq Skarla. Bəli, Deniz Tərlan Quliyev onun yanındadır. Deniz ayağa mı oynayacaq, irəliyə mi vuracaq? Tərlanla oynadı, Tərlanla irəliyə. Rauf Əliyev əla keçdi bir hərəkətə rəqibini. İkinci rəqibindən sıyrılmaq istəyirdi, ötürməsini anlamadı. Hələ ki, Pərdiz Fərcədəzad anlamır komanda yoldaşlarını. Çünki paslaşmaq istəyirdi Rauf Əliyev onunla. O isə irəliyə öz önünə bir ötürmə gözləyirdi. Yəni, belə anladım bu epizodu. Haradası geridə qalan 13 dəqiqəni xarakteriz etsə, belə də rəqib dişini göstərir. Haradasa belə bir obraz dildə desək, belə bir haradasa təəssürat yaranır. Düzdür, qarşı kifayə qədər vaxt var, amma qeyd etdiyim kimi bu ana olan durum nəzərə alsaq, təxminən bərabər səviyyəli bir mübarizə görürük hələ ki. Ümumiyyətlə, hələ ki, epizodlarsız bir oyun gedir. Qapılara elə bir zərbə olmuyor. Hələ ki, qapıçıları narahat eləmirlər. Amma belə davam eləyəməyəcək, ümid eləyək. Xüsusən Inter artıq nəhayət girək Rapsonun nəsi yaradar. Out. Alxasov, Dayal Out yönetir, Tarlan Veliyev. Növbət hücumumuz başlayır. Fuad. Hansı variantə sürmü verəcək, Deniz Silva Cruz. Skarlatak ona yaxın zonadadır. Sadəcə Interin nə idi olmasa etibarlı müdafiəsi var. Həmişə bununla seçilib bizim bu təmsilçimiz. Bu baxımdan biraz rahatdır. Yəni müdafiəçilər prinsipcə müdafiəni qapılarını necə etibarlı saxlayacaqlarını bilirlər. Hücumda da prinsipcə potensialımız pis deyil. Rauf Əliyev olsun, istərimiz anı acil olsun, yetəndiz fərcəməzək qismə varlasa onlara yaxın bir futbol sərgiləyə bilir. Zamanla mənə elə gəlir ki, bu müdafiəni necə yarmaq lazımdırsa bunun yolunu tapacaqlar. Hər halda Nizami Hacıyev ilk dəqiqələrdə çox fəal görünür. Yəni, nəsə bir yeni bir şey ortaya qoymağa çalışır, gətirdiyi göstərmək istəyir. İndi alınanda alınır, alınmayanda alınmır. Bir məsələ, yəni, transfer qadağasına bağlı, yəni, bu məlum məsələdir. Bir tərəfdən belə bir, hər şeydə bir xeyir var. İndiki məqam üçün haradasa bunu demək bir qədər çətin görünür. Çünki ən azından təbii ki, komanda yeni qüvvə lazım. Amma digər tərəfdən bu heyət belə deyək, sırf oturuşmuş bir heyət. Yəni, haradasa bu baxımdan futbolçuların anlaşması, bir-birin, yəni, ümumi bir də komplektləşmiş bir heyət haradasa nöqtəyi nəzərindən yanaşsaq, belə deyək, bununla təsəlli tapa bilərik bəlkə də. Əsas nüanslardan biri nədir, Pərviz? Komanda oturuşub və bunun daha bir müsbət tərəfi odur ki, oturuşmuş heyətin də xeyli üzvü Avrokubok təcrübəsinə malikdir. Yəni, bu çox vacib amildir. Zirənin əleyhinə olan məqam məhz budur ki, Avrokuboklarda təcrübəsizlikləri var və bu əslində səzildi onların diferansiya cavab maçında. Interdə isə bu uşaqlar bəlkə boşa düşmüş oyunçulardır.
Avrokubok təcrübələri var. Üstə gəl oturmuş heyətdə hamısı bir-birini göz yumulu anlayır və belə də məhz bu amil Interin xüsusən xeyrinə ola bilər. Belə digər komandalarımız nəzər salsaq, məsəl üçün bu mövsüm Avrokuboklarda iştirak edən komandalarımızda yəni ən çox transferlərdən Qəbələ oldu. Yəni Qəbələnin indi hələ oyunu görmədi. Yəni yenilənmiş heyətlə oyunu sabah görəcəyik. Qarabağ amili, məsələn Qarabağda belə deyək, transfer o qədər çox deyil. Amma dünənki oyuna nəzər salsaq, məsəl üçün Qarabağın heyətində yəni yeni transferlər hansı təsir etdi? Yəni zənnimcə kifayət qədər yəpisdi, yaxşı təsir bağışladı. Ümumiyyətlə Avrokubok maçlarında kim nə deyir desin, təcrübə çox böyük amildir. Burada təcrübə, bax mən deyirəm Qəbələnin oyununda da komandanı təbii ki görməmişik. Bizim üçün sirli qutudur bugünkü Qəbələ, amma orada da baş məşqçi amili var, çox təcrübəli bir çalışdırıcıdır və deyək ki Qriqarçukun üzərinə daha böyük məsuliyyət düşür nəinki futbolçuların mərhələni o keçməlidir. Hələ ki komanda bir-birinə uyğunlaşmır. İndi hücumumuz çox təhlükəli alınır. Nizami Hacıyev sağcaqdan qapı qarşısında ötürmə eləyir. Top qapıya az qala daxil olacaqdı. Yenə bir qədər çatmadı ötürməyə. Burada qayda pozuntusu geri gəlmişin qeyd aldı hakim. Pərdiz Fərcad Azadın rəqibi itələdiyini bildirir. Və qayda pozuntusu qeydə alınır. Yəni gol olsaydı belə əgər Pərdiz topa toxunsaydı belə qeydə alınmayacaqdı. Bir də bax fikir verək, bax Pərdiz gecikmişdi ötürməyə, açıq deyək. Amma hücum prinsipcə, mahiyyətcə pis deyil və qayıdırıq bir neçə dəqiqə əvvəl dediyimizə Nizami Hacıyev sağ cinahda olduqca fəaldır. Topu verir, dərhal açılır yenidən onu qəbul eləmək üçün. Nizamidən təhlükəli ötürmələr mənə gəlir ki, gözləyə bilərik. Nə qədər belə davam eləyər deyənmər, amma Nizami Hacıyev bugün gözdəyməsin, nəsə yaman hazırlıqlı görünür. Topun qarşısını bu epizodda yaxşı bağladı Deniz. Həla oynadı. Müdafiədən çıxarkən qayda pozulur. Yox, oyunu saxlamayıb, yox saxlamayıb. Yusuf Hakim gözü qarşısına baş vermişdi. Samir Hacı burada qayda. Mən elə fikirləşdim ki, bəlkə avantaja buraxar. Amma hər halda ola bilər fiti bir qədər artıq təsirləndirmişdi. Növbəti hücumumuz başlamalıdır. Deniz Silva Cruz tələsmir. Yəni müdafiəçi topu bildirən ötürürlər. Skarlataki mərkəz xətti yaxınlaşır irəli. Rauf bir toxunuşla Nizamini düşündü, amma top Nizamiyə çatmadı. Nizami isə dayanmağı bilmir. Yenə presingə gedir. Özünü sübut eləmək üçün alışıb yanır bu futbolçuya və Krasniyeçkiyə. Yəni, həqiqətən də bu söhbətlər bir növ nə qədər müzakirələr getdikcə Nizami bir az da sanki belə sözün yaxşılamasında nə cür deyim, özünü göstərmək mi deyim, bir növ yaxşı mənada əsəbləşmək mi deyim. Sanki bu söhbətlər Nizamiyə iki qat bir qüvvə verir ki, bir qədər də özünü daha yaxşı göstərsin. Əslində o futbolçu qəzəbi deyilən bir anlayış var, o yaxşı bir şeydir. Əgər futbolçuda xarakter varsa ki, heç kimdə şübhə yoxdur ki, Nizami Hacıyevdə o xarakter var. Və o xarakterin nümayişi əslində futbolumuzun xeyrinədir. Çünki ən azından Interə belə oyunlarda onun köməyi dəyir. Elə bu maçda mən deyərdim ki, arxada qalan dəqiqələrdə ən yaxşılardan biri odur. Digərlərinin əməyini azaltmayayım. Rauf da yaxşıdır, müdafiə xəttində olanlar da hələ ki, öz tapşırıqlarını hələ ki, yerinə yetirirlər. 20-ci dəqiqə başladı. Hələ ki, Interin qapısı qarşısında təhlükəli vəziyyət yaranır. Təəssüf ki, biz də o qədər yarada bilmirik rəqib qapısı önündə bir təhlükə. Amma, nəsə işarxılarını görürük. Belə davam eləsə, nəsə ortaya çıxacaq, nəsə hasil olacaq. Skarlataki indi topu saxlayıb özündə. İrəliyə oynadı, Rauf Əliyev bu dəfə bir toxunuşla oynamadı, topu qəbul elədi. İrəliyə baxdı, Nizami Hacıyevin önünə bir ötürmə keçmədi. Bir məqam, fikir verirsən senin, Rauf da topun qəbulunda bir çox hallarda kifayət qədər geridən topu qəbul edir. Yəni, müdafiə, orta sahədə kömək edir və hücumların qurulmasında da topu harası qəbul edəndə fikir verir ki, yəni, qarşısında rəqbin bir neçə futbolçusu olur. Yəni, yarım dafiəçi funksiyasını bəzini yerinə yetirir ki, o mövqədən hücumlara başlayır. Hücumlara qoşulur. Müdafiədə sıxlıq yaratmağa çalışırlar rəqib komandanın futbolçuları. Anlayırlar, yəqin analiz eləyiblər. Baxıblar təbii ki, Mladosla maçlara, başqa cür mümkün də deyil. Və potensiallardan bələddirlər həm Raufun, həm Nizaminin. Ona görə də yaxın oynayırlar. Yaxın oynadıqca isə Rauf məcburdur bir qədər geriyə düşsün. Cinahda isə Nizami Hacıyevin müəyyən avantajı var. Çünki birə-bir müdafiəçilər özü gələndə hiss olunur ki, Nizami sürətdə ən azından daha üstündür. Rəqib müdafiəçidən bəlkə də bu amildən istifadə edib nəsə göstərə bilər. İndi qapı qarşısında ötürmə bizim qapımız önündə çox təhlükəli bir hücum yarandı. Pərdiz gəldi köməyə. Slavik. Out.
kifa qədər təhlükəli vəziyyət yarana bilərdi qapı qarşısında. Düzü təhlükəni sovuşdurdular, amma cinahdan qapı qarşısına çox təhlükəli ötmə gəlmişdi. Əslində təhlükəni yaratdılar, sadəcə son zərbə vura bilmədilər. Zarusov analıcı həmşək kimi sakit, təmkinli nəhayətində əlini qaldırdı, nəsə dedi. Amma bilirik ki, soyuqqanlı məşqdir. Demək olar oyunun gedişində onu aqressiv hansı hərəkətlə müşahidə eləmək olmur. Mən də xatırlamıram, açıq deyim. Çempionat oyunlarına dəfələrlə şahid olmuşuq. Hətta belə deyək, kobud səhvlər olan oyunda belə oyun sonrası müsahibələrində çox sakit, sakit tərzə danışır, aram-aram hansı bir emosiya bu insana yaddı sanki. Tərlan Quliyev, Slavik Alxasov yenidən geriyə, Tərlan Quliyev, Elnur Abdullayev digər tərəfdə idi, Fuad Bayramov götürməyə gəlmişdi, amma Denis Silva ilə Adrian Skarlatakaya topu çatdırdılar. Skarlatak öz üçüncümə buraxdı Nizami. Ağıllı şəkildə topu İlkin Qırtımova. Qırtımova bir qədər önə buraxıb. Sağından atdı, solundan qaçmağa çalışdı. Amma qaydanı pozdu. Bəlkə bir qədər sadə oynayadı, yox? Bəli, yəni haradasa mən elə onu düşündüm. Belə deyək, o sol qeyd etdiyim kimi, o soldan atıb sağdan keçmək. Yəni onu etməsəydi, bəlkə də rəqibi keçə, müdafiəçi keçə bilərdi. Bir özü-özünə haradasa bir qədər dayandırdı. Və qaydanı da pozdu. Maçın artıq 22-ci dəqiqəsi gedir oynaq tamaşaçılar. Rəqib komanda cərimə zərbəsi yerinə yetirəcək. Qapıcı Thomas Hum topu irəli vurur. Top bizimkilərdədir. Yaxşı aldı. Deniz ay-ay-ay düz yerdə çaşdı. Səhv yol verdi. Və indi sağ cinahla. Laterza. Tom Laterza geriyə oynayır. Muharremovic mərkəzə topa nəzərə tərəki qonaqlardadır. Inter bütöv komanda ilə müdafiəyə çəkilib. Bütün futbolçularımız meydanı məhz Inter ait hissəsindədir. Və bu səbəbdən rəqibi qədər geriyə ötürmək məcburiyyətində qalır topu. Bir əsas olan topa nəzarət odur, hələ ki rəqibdə qalır. Laterza və qayda pozulub. Bəli. Slavik Alxasov və Laterza yüngülvari bir anlaşılmazlıq. Dərhal 4-cü hakim müdaxilə edir. İndi Muharremovic cərimə zərbəsini yerinə yetirəcək. İtələmişlər rəqib oyunçunu Inter futbolçuları. Solan heyətində 15 nömrəli futbolçu Samir Hacı. Xüsusən 2-ci mərtəbədə çox təhlükəli görükür. Görək top bir dəfə ona gedib çatacağımı. 3-cü zərbəsi. 3-cü zərbə olacaq. Hər halda onlar da ikinci mərtəbədə istənilir ki, oynamağa bacaran komandadırlar. Çünki hər dəfə standart vəziyyətlərdən sonra müəyyən həyəcan yaşanır bizim müdafiə xəttimizdə. Jakob Dalevedonia, 10 nömrəli oyunçu. Üçüncü zərbəsini yerinə yetirməlidir. Yeri gəlmişəm, bu oyunçu insan ilə görüşlərdə vuran 3 qolun kişinin müəllifidir Dalevedonia. Yenə sanki təhlükəli göründü bu ötürmə. Müdafiədən çıxmağa çalışırıq. Yox, top rəqibdən meydanı tərk edir. Qapıdan zərbə olacaq. İndi yerdə qalan futbolçu var komandamızın heyətində. Küç zərbəsi verildi. Küç zərbəsi verildi. Daha bir standart vəziyyət. Ekrandan da görürsünüz, rəqibin futbolçulara daha uca boylular. Ona görə yəqin ki, zonada müdafiə olmağa çalışacaq birə-bir yox. Yəni, 3 futbolçumuz zonuda rəqib izləyir, alanları birə-bir diqqət eləməyə çalışırlar. İndi paslaşmayla yerinə yetirdilər. Bu küç zərbəsi səlahiyyət çərçivəyə nəzarət edirdi bəli. Bu hücumlarını qapıya zərbədə tamamlayırlar qonaqlar, amma top qapının üstündən keçir, çərçivəyə getmədə səlahiyyət ağayıb da görürdü. Və indi qapıdan zərbə. Son dəqiqələr ərzində sanki rəqib bir qədər İnteri sıxışdırmağa müəssər olub o meydanın, yəni bizim komandamıza aid olan hissəsinə doğru. Pərviz, bu komandaya burada 2 dənə vurmasaq səfərdə çox çətin olacaq. Yəni dediyimiz kimi, yəni ən azı oyun intizamlarını qoruyurlar. Üzülüşlərində o futbol səhmanı var. Belə əvəzkar komanda deyil. Yəni bunlarla belə rahat rahat oynayıb keçmək olacaq. Futbolu dedikdə hardasa. Və əslində Lüksemburq təmsilçiləri belə deyək, axır onu hamı artıq futbol oynamağı öyrənib. Nəsə alınır, nəsə alınmır. Topu ələ keçirir Elnur Abdullayev. Yox, yox, yox. Bu bir qədər avantürist istəyi oldu. Buradan qol vurmaq çox real görünür. Bəlkə 50 zərbə vursan, biri ayağı ilə oturar, gedib girər. Çərçivəyə girməz. Amma 4 nəfərin hücumu davam elətdirsəydi mi? Kaş. Alınmaq, hər halda. Skarlatakaya topda birinci olmalıdır. Belə də olur.
İlkin Qırtımov ötürmə elədi irəliyə. Elnur Abdullayev geriyə pas verir. Adiyans Qalatakı tempi vermədi ucuma. Deniz Silva ilə oynadı. Tərlan Quliyevə ötürmə eləyir Deniz Silva Cruz. Tərlan Quliyev, Slavik Alxasov. Yenidən Tərlan Quliyev. Zəmincə bir qədər bu dəqiqələrə topa nəzarəti ələ almaq vacibdir. Çünki son dəqiqələr ərzində rəqib təzgidi xeyli artırmış kimi görünürdü və harbisa topa nəzarəti ələ keçirmək lazımdır. Nizami Acıyev irəlidə pas gözləyir, top Nizamiyə getdi, qaçır Nizami, çox sürətlidir, yetişdi topa, qapı qarşıda göndərilən top. Yaxın küncdə heç kim yox idi. Out. Dərhal out yerinə yetirilir, Nizami topladı. Nizami rəqibi keçməyə çalışır, amma alınmadı. Top itirir Nizami və Skarlatake qarşıladı. Top rəqibdə də rəqib hücumu başlayacaq mı? Top hələ keçirir, əla, oynamaq lazımdır. Pərdis. Neynəyəcək, ötürmə, afsat var. Var. Və Rafun ayağı boşa keçdi. Keçməsəydi belə artıq oyundan kənar vəziyyət. Ötürmə verilərkən bir gözüm yanxət hakimində idi və dərhal bayrağını qaldırdı. Tərəddüd etmədən bir daha təkrar baxaq. Bəli. Var idi, var idi. Açıq-açıqa rafsat idi. Sərbəst zərbə ilə qapçı Thomas Hum oyunu top oyuna daxil etməlidir. Folanın qapçısı. Deniz. Pərdis. Aldalıcı hərəkətlər. Topu ondan aldılar, amma Slavik onun yaxınlığında idi. Geri oynuyor Tərlan Quliyev. Adrian Skarlatake topu qəbul eləyib. Sağ cinah istiqamətlənir asla-asla. Orada Nizami Acıyev də var. İlkin Qırtımov da topu qəbul eləmək üçün boş zonaya açılmışdı. Amma geridən başlayırıq bir qədər. Nur Abdullayev. Adrian Skarlatake. Deniz Silva Cruz. Tərlan Quliyev. Ayağı oynadı. Rauf Əliyev ayaqda qaldı. Geriyə ötürmə. Yenidən Tərlan Quliyev. Ötürməsi keçmədi bu dəfə, amma səhvini düzəldir Slavik Alxasov. Rauf Əliyev. Əliyev yıxılır. Fit səsləndi. Cərimə zərbəsi. Standart vəziyyət yerinə yetiriləcək. Yəni, haradasa oyundan alınmayanları bu standart vəziyyətlərdən təhlükəli vəziyyətlər yaratmaq, yəni sığortalamaq düşünürəm ki, vacibdir. Hələ ki, oyun episodundan bir qədər çətindir. Nizami özü yaxınlaşdı topa cərimə zərbəsini yerinə yetirmək üçün. Orada Rauf Əliyev var, orada Skarlatake var, orada Deniz Silva Cruz var. Hansı biri indi işimizə yarıya bilər, onu demək çətindir. Nizami ötürmə qapı qarşısına və Skarlatake sanki gözləmi zərbə indirilir, top qapıdan aralı keçdi. İlk dəfə, bəli, ilk dəfə bu qədər təhlükəli gəldik. Tərlan Quliyevin zərbəsindən sonra top çərçivəni tapmadı. Təhlükəli idi və orada Skarlatake. Bu məqama fikir verir, təkrara bax. Skarlatake'nin önünə sanki gözləmirdi bu vəziyyətə topun ona gələcəyini. Üzər halda toxunuşdan sonra top Tərlanın önünə düşdü. Tərlanın zərbəsi təhlükəli idi, amma dəqiq deyildi. Hər halda Tərlanda da mani olurdular. İndi bunu təkrardan görəcəyik. Çətin idi. Təbii ki, çətin idi dəqiq zərbə vurmaq. Rəqib topa nəzarət edir. Çətin olacaq. Oyunun 3-də 1 arxada qalmaq üzrədir və haradasa gerdə qalan yarım saat ərzində Folan oyuna baxdıqda, yəni bu rəqib indiki məqam üçün. Gerdə qalan 30 dəqiqəni xarakterizə etsə, bir qədər çətin olacaq. Skarlatake. Yəni, belə deyək də Pərviz, keçiləsi rəqib ola bilər, amma bir ayaqla keçiləsi rəqib deyil. Yəni, burada güc qoyub keçmək lazımdır. Asan olmayacaq. Heç olmasa, bu birinci maçda 2 gol vursaq, səfər oyunda rahat hiss eləyərik özümüz. Yoxsa orada da oyun boyu əsəblər tarıma çəkilə bilər. Rauf Əliyev uzaq məsafədən əla zərbə vurdu, top qapının üstündən keçir. Rauf Əliyev də nəhayət diş göstərməyə başladı. Uzaq məsafədən qüvvətli zərbə indirdi Folanın qapısına. Bir qədər dəyərli çatmadı ona. Qapçının olduğu zonaya sanki vurmuşdu. İndi bir daha baxacaq. Var, Rauf Əliyevin qüvvətli zərbələri var, dəqiq zərbələri var. Neçə-neçə belə qollarla sevindirib bizim komandalarımızı, həm milli komandamızı, həm elə Mladosla ilk oyunda vurduğu möhtəşəm qollu azarkeşləri çox ümidləndirdi, sevindirir onun bugünkü forması da hələ ki çərçivəni tapa bilmir.
Arda arda iki təhlükəli zərbə düzəyi hər ikisi çərçivədən kənar keçib, amma belə deyək, yavaş-yavaş sanki nişangaha yaxınlaşırıq, belə də deyə bilərik. Məşhur filmdə demişkən, yaman nə gəlir nişangaha asta-asta qapı çərçivə? Axırıncı aşırım filmindəri səhli, bəli. O, qəmli onun sözləri səhli, kremsə. İndi Folanın cavabı çox təhlükəli olur. Çıxdı Səlahət Ağayev vaxtında qapısından. Bravo Səlahət. Oxudu, oxudu rəqib nə eləmək istəyir və stoperləri sığortaladı. Ümumiyyətlə, müasir futbolda qapçı həm də son müdafiəçidir. Və Səlahət Ağayev yaxşı oynadı bu epizodda. Pərdis mərkəzə düşüb. Dəyişdi mövqeyini. Çoxluq yaradılar mərkəzdə. Sağ cinahda boşluq var. Ötürmə keçmədi təəssüf ki, İlkin Qırtımova. Nizami mani olmağa çalışır, alınmır və onu futbolçunu dayandıran Skarlatakidir. Out. Çox güzəşsiz bir mübarizə var meydanda. Muharremovic topu saxladı, irəli oynuyor. Topu alabildik. 2-3 sürüşmə fəndi. Ardarda gəldi futbolçularımızdan, sonunda top bizdədir. Bacardıq bunu. Elnur Abdullayev topu qəbul edir meydanın mərkəzində. Özü irələdi bir qədər. Slavik Alxasov boşdur. O mərkəz oynadı. Pərdis topu ayağında saxladı. Yıxılır. Qayda pozulmayıb. Amma Pərdis ayağa qalxmayıb. Top oyun var idi hakimin qənaətinə görə. Bu səbəbdən saxlamadı. Yenə pressing var Interin ki, futbolçu Nizami və Rauf təzyiq edirlər rəqibə. Amma topu qazanmaq hələ ki mümkün olmadı. Tələsmiş rəqib futbolçular, belə deyək, aram-aram, addım-addım hücumlarını təşkil edirlər. İndi meydanın Inter aid hissəsində qonaq komandan topladı. Görək, bir qədər mərkəzə doğru meylənirlər. Cinaha. Kirç çox sürətli futbolçudur, 24 nömrəli oyunçuları ötürməsini elədi. Ofsayt yoxdur. Qapı qarşısında ötürmə dəqiq olmadı qapıdan zərbə. Səlahət Ağayev hücumumuzu başlamalıdır. İnternet qarşısı. Bir qol gəlsəydi Pərvizdir, amma azarkeşlər də fəallaşardılar. Çünki sanki hamının əli qolu soyuyur. Biz belə gözləmirdik. Oyunun xarakterində bir xeyli dəyişəcək. Əlbəttə, biz istəyirdik ki, ilk dəqiqələrdən Inter rəqib qapısına yol tapsın. Bu yoxdur hələ ki. Səlahət riskə getmir, dərhal irəliyə göndərdi topu Rauf Əliyev. Birdən-birə fikir verir, 3 futbolçunun başını üstünü kəstirdi. Bilirlər, bilirlər Rauf nəyə qadırdı. Xüsusi nəzarət altında, belə söyləyək. Tərlan, topa nəzarət itirmək olmaz. İtiririk topu. Burada İlkin Qırtımov. Topa toxunur, hakim bilir ki, başda topa toxunmuş, İlkin out göstərir. Zədəli futbolçu var yenə Interdə. Fuad Bayramovdur bu, Allah qorusun. Bir neçə il əvvəl çox ağır bir zədə almışdı, böyrəyini götürmüşdü hətta həmin zədədə. Ayağa qalxır Fuad. Auto qonaqlar yerinə yetirəcək, görüşdə isə artıq 35-ci dəqiqə başladı. Hələ ki, Inter-Fola maçında. Qol yoxdur, 0-0 hesablı bərabərlik davam edir. Qonaqların hücumu Skarlatakiyə dayandırdı bu hücumu. Və indi bizim hücum başlaya bilərmi? Yox, başlamadı. Oyundan kənar vəziyyətdə yoxdur. Ötürmə qapı qarşısına. Küncdən zərb olacaq. Deniz Silva Cruz bu təhlükəli ötürmənin qarşısını kəsir. Rəqib künc zərbəsi yerinə yetirəcək. Mladosta, Bakıdakı, yəni bu meydanda vuran iki qoldan birinin müəllifi Deniz Silva Cruz, digər Nizami Hacıya vurmuşdu. Ötürmə gəlir qapı qarşısına və Deniz Silva Cruz uzaqlaşdırır topu. Səlahət də çıxmışdı, amma ona ehtiyac qalmadı. Out. Çox təhlükəldir əslində belə. Ötürmələr istər cinahdan olan, istər standart vəziyyətlərdən sonra. Məsələ burasındadır ki, hər iki komanda isə olunur, ikinci mərtəbədə yaxşı oynuyor. Amma Kerciya tez belə standart vəziyyətlərdən sonra iki komandadan biri, hansısa biri hesabı aça bilər. Ona görə də xüsusi diqqətli olmaq lazımdır. Kornerlər zamanı ucaboy müdafiəçilərlə gəlirlər cərimə meydançamıza rəqib. Və indi də standart vəziyyət olacaq. Yenə diqqətli olmaq lazımdır. Künc nöqtəsi yaxın bir zonada qayda pozunsu qeydə alınır.
Üç komandamızdan ikisi yani Avrokuboklarda bilirik. İlk oyunu evde keçirir. Sabah Qəbələ oynayacağı Baxter Arena'da Polşa təmsilçiləri və bu səbəbdən də yəni Inter oyunu bir gün əvvələ çəkilir. Bugün Inter sabah Qəbələ Bakıda oynayır. Zirə sabah Aslan qonaq olacaq Rumuniyada. Paris mən sənə deyim, Yagiloniyada sıradan rəqib deyil. Yəni elə asan rəqiblərdən deyil. Çətin olacaq orada da. Səlahət yumruqluyur topu uzaqlaşdırır. Geri qayıdan top, daha bir zərbə, Denis Silva Cruz bu zərbənin qarşısını aldı, out. Hələ ki, rəqib bizi qapımıza tərəf sıxışdırıb, çıxa bilmirik meydanın özümüzə aid hissəsindən. Uzun out atışı olacaq, mən belə başa düşünürəm. Don Laterza, bəli. Cərməyəncəsi göndərəcək topu, görünən budur, belə də edir və Səlahət. Çətin üçə yəni topu götürür, amma yaxşı oyuna daxil edə bilmədi topu Səlahət. Az qala Interim bu Mladosla oyununa Səmranın başına gələn hadisə az qalmışdı polisin başına, rəisin təhlükəsizliyi. Məqsədlə stadionun polisin. İndi kişinin başına iş gəlir, amma yazıq Səmranın üzünə bir xanımın zərif cinsinin nümayəndəsinin üzünə elə bir zərbə tutmuşdu. Hər halda yaxşı gözünü itirmədi. Və xəsarətsiz sona çatlandı mədan. Elnur Abdullayev meydanın mərkəzini topu ələ keçirib, irəliyə baxır. Variantlar çox deyil, nəhayətində ötürmək üçün tapdı Rauf Əliyevi. Hakimə 2. Rəqib futbolçunun ismi deşdi. 2. Niyə hakim oyunda görünməli deyil? Yaxşı hakim. Yəni, həqiqətən, hakimin özünə pisdir ki, top ona dəyəsidir. Mənim bölgə seçimində problem var. Bəli, hakim ümumiyyətlə çalışmalı ki, top ona dəyməsin. Və burada adi bir epizodda oxumalı idi ki, ötürmə gedə bilər komanda yollaşını Elnur Abdullayevdən. Yəni, bu hakimin pasivində yazılan epizoddur. Varemovic geri oynuyor. Bir qədər tep aşağı düşür. Fankovun üzvləri indi Inter gol vur, Inter gol vur deyə şüarlar səsləndirirlər. Ümid edək ki, vuracaq. Bəli, çox olmasalar da hər halda Interin fan klubunun azarkeşləri meydana qızışdırmağa çalışırlar. Belə də olmalıdır. Biz canlanma gətirmək lazımdır oyuna. Belə davam eləsə, rəqib bizə elə xeyli çətin anlar yaşadar. Və fikir ver, top artıq bizdə qalmamağa başlayıb. Bu pis alamətdir. Yəni, həqiqətən də əgər bir faiz nisbətlə götürsək, mənə belə deyək ki, rəqib topa daha çox nəzarət edib. Ən azı son 38 dəqiqə. Yəni, 38 dəqiqə tam iddia eləməsəm də son bu 5-10 dəqiqədə daha çox nəzarət edilər topa. Açıq-aşkar bizdən daha çox nəzarət edilər topa. Və Hacı bir ötürmə ilə çox təhlükəli oynadı Tarlan Quliyev vaxtında. Müdaxilə edir. Kritik bəli müdaxilə edir. Kritik bir məqamda müdaxilə edir Tarlan. Uzaqdan qapıya zərbə idi, bu ötürmə idi. Tam dəqiqləşdirilmədi, amma top qapıdan aralı keçir, meydanı tərk edir. Mən bunlara zərbəyə bənzər ötürmə və ya ötürməyə bənzər zərbələr deyirəm. 50-dən 50-yə. Vurur, zərbə kimi oldu, zərbə getdi, girdi, girdi. Girməsə də kimsə ayağını qoya bilər, olacaq ötürmə. Yəni belə futbolda var. Qayda pozuntusu. Qopsotda. İlkin Qırtımova qarşı çoxudluq var. Hakim qayda pozuntusu qeydə alır. 40-cı dəqiqə başladı. Hadisələrin bu cür gedişi deyəsən birinci hissən və qolsuz bərabərliyi ilə yekunlaşacağını harası bir işarə ola bilər, amma özü hər an hər şey dəyişə bilər. Yəqin ki, fasilədə Zahir Suan Hacı'nın deyəcəkləri olacaq futbolçulara. Skarlata gecərmə zərbəsini yerinə yetirir. Elnur Abdullayev. Tərlan. Fuad Bayramov topladı. Denis Silva Cruz. Skarlata gecərmə. Hələ ki, rəqibin cərimə məncəsi yaxın zonalı, təhlükəli zonalarda bir cərimə zərbəsi qazanmaq istəyirdi bir dəncə verilmək hələ ki. Oyundan kənar vəziyyətdə, Nizami Hacıyev oyundan kənar vəziyyətdə idi və sarı vərəqə alacaqmı topa fitdən sonra zərbiyə görə hakim əlinin cibinə. Yox, şifahə xəbər verilmək. Amma Pərviz, mən bildiyimə görə UEFA-nın son təlimatlarında belə bir məsələyə toxunulub ki, heç də fitdən sonra zərbələrə görə sarı vərəqə vermək mütləq deyil. Yəni, hakimin
Bəlkə də tövsiyəsinə buraxılır, bəlkə də ümumiyyətlə deyə bilər ki, verməyin, ona görə bu normal oldu. Mən əslində təəccüblənərdim ki, sarı vərəqə versəydi. Çünki əvvəllər bir səndə necə bir mənalı şəkildə sarı vərəqə idi, indi elə bir şey yoxdur. Bilirsiniz, get-gedə qaydalar dəyişir, qaydalara müəyyən dəyişikliklər gətirirlər. Ümumiyyətlə, Konfederasiya Kuboku video təkrar sistemi. Çox şeylər var, futbol müasir, futbol ümumiyyətlə hər gün. Futbol ümumiyyətlə bir yerdə dayanmır, futbol dəyişir, üzü təbii ki, yaxşılığa tərəf əksər epizodlarda və elə sadəcə burada bir psixoloji məqam var. Belə bir deyim var da, deyirlər, top qapıya bir dəfə girdisə yenə girəcək. Ona görə futbolsa belə hiləgərlikdən istifadə edirlər. Bəli, haradasa. Bəlkə bu inancdır, ritualdır, bilmirəm nədir, amma hər halda baxaq görək bu gün necə olar. Amma həqiqətən, Emin, elə onu toxunmaq istəyirəm. Futbolçular ümumiyyətlə düşər-düşməzlər var. Çox təhlükəli bir vəziyyətdir, yaxşı qurtardı bu epizodda. Futbolçularda bu düşər-düşməzə inam həddindən artıq çoxdur. Ümumiyyətlə, futbol aləmində rituallara inam fantastikdir. Çoxdur. Yəni, kimi-kimini, nə bilim, bir səbrə görə avtobusdan düşürdən məşqçilər olub, ayağını sağa yox, sol ayağı ilə qoyub, mən o avtobusa buraxmayan məşqçilər olub. Xeyli misallar var, bəli. Düş təzdən qalq. Fuad Bayramov top ələ keçirdi. Tərlan Quliyev. Baxır Tərlan, baxır əllərində qaldırır ki, axı kimi ötürmək eləyim. Təxminən belə anladım mən onun jestini. İndi geri oynadı Fuad Bayramov, Denis Silva Cruz, Adrian Skarlataki, Nizami Hacıyev. Yox, topu itirdi bir dəfə Nizami. Allah, axırda nə eləsə, yəni Nizami eləyəcək, ya Rauf mənəli gəlir. Ya da standart vəziyyətlərdən Skarla ilə bəlkə Denis. Yəni, az öncə onu qeyd etmək istəyirəm. Yəni, standart vəziyyətlərdə olsa, o iki nəfərdən biri olmasa, hücumda o bir iki nəfərdən birindən nəsə gözləyirəm. Amma yetər ki, yəni, bu öz yerində əsas qol buraxmamaqdır. İndi o baxımdan əslində bizim təmsilçilər arasında ən etibarlısı elə Interdir. Onu bacarırlar. Nə də bacarmasalar, müdafiəni yaxşı qurmağa bacarırlar. Sadəcə, məşqçilər var da, məşqçi var müdafiəni yaxşı qurur, məşqçi var hücum futbolunda nəsə bir yeni, o nəyisə ortaya qoya bilər. Inter bu baxımdan müdafiədə mənə görə çox səliqəli olur. Cavab oyunu ilə bağlı, yəni oyundan əvvəl bir yerdə olarkən klubu mətbuat katibi Səbuh ilə söhbətləşən zaman cavab oyunu Lüksemburqda yayınlanacaqmı sualı verdim və cavab belə oldu ki, hörmətli tamaşaçılar, Lüksemburqda qarşı 99% oyun yayınlanacaq. Yəni, biz bunu elə Zirənin, Lüksemburqun digər təmsilçisi ilə oyunda da biliyoruz. Yəni, bir növ orada yayın məsələsi sanki o qədər də maraqlı deyillər. Yəni, bəri başından deyilir və tamaşaçılar ki, yəni, cavab oyunu yayınlanmaya bilər. Böyük ehtimalla yayın olmayacaq. Yəni, burada təbii ki, öz imkanlarımız daxilindədir, yəni, yayınlayırıq. Amma cavab oyunu görür, təbii ki, orada yayınlamaq məsələsi bu artıq bizdən asıl olan məsələ deyil. Birinci sənə sonuna yaxınlaşır artıq. Dəqiqə yarım qalıb, hörmətli tamaşaçılar. Inter 0, Fola 0. Slavik Kalxasov geriyə ötürmə bir qədər riskli idi, təhlükəli idi, amma bu episodda Səlahət Ağayev da risk etmədi, top meydandan çıxarır, autı qonaqları yerinə yetirəcək. Adətən müdafiəçilər hiss elədilərsə, arxalarında rəqib futbolçu var, dərhal bu topu vurub küncə çıxardılar. Bu dəfə güya ki, qarantilənmiş oynamaq istədi Slavik Kalxasov, əslində isə böyük problemləri gətirib çıxara bilər. Əgər Səlahət bir qədər sayıq tərpənməsəkdir. Fəris Fərcəd Azad burada topu rəqibdən alır. İndi topu çıxarmaq lazım təhlükəli zonadan və belə də edirlər. Tərlan topu uzaqlaşır və indir. Rauf Əliyev topu çıxa biləcəkmi? Yaxşı keçdi, amma alınmadı. Bir qədər sanki sürətimi çatmadı, gecikdi, rəqib topa yaxınlaşdı. Burada birincisi onu deyək ki, Rauf gözləmirdi, rəqib topu ayağından elə buraxar. Öz növbəsində ikincisi topu ayağından bir qədər həqiqətən çox çıxmışdı. Skarla, əla Skarla, yaxşı oxudu rəqibin bu hücumunu, indi topu özü aparır ələ ki. Yəsən, vaxt əlavə olmayacaq birincisi yeri gəlmişdə. Futbolçu var, yox dafsad, yox dafsad, onu bağlar. Nizami Hacıyev daxil olub, cərmə meydan çıxasında Nizaminin zərbəsi, ya ötürməsi, topu ayağına daxil olurdu. Həttin üstündə tutdu qapçı, çox heyf və bununla da birinci səni bitirir hakim.
Çox heyif, çox təhlükəli bir vəziyyət yarandı burada. Topu düz xəttin üzərində Tuqapçı. Bir daha baxaq, hörmətli tamaşaçılar, fikir verin. Nizami Acıyev bir qədər gözləri, topu kim ötürəcəyinə baxdı. Və avtogola gedirdi, az qala top xəttə çatmamış qapçı götürmüşdü. Pərdis dondu qaldı sanki yerində, ümumiyyətlə heç bir reaksiya vermədi. Topa refleks olaraq da ayağını atmadı. Bu geyinib soyunma otağına qol olacaqdı, belə deyirlər adətən belə vurulan qollara. Fikir ver, Pərdis ümumiyyətlə sıfır reaksiya. Refleks olaraq da adam ayağını atmadı, heç olmasa sağa sola. Təəssüf, təəssüf, son saniyələrdə qolu tapa biləcəkdik, alınmadı, olmadı. Eyb yox, hələ qarşıda ikinci 45 dəqiqə var, hörmətli tamaşaçılar. Biz isə sizinlə təxminən 12-13 dəqiqəyə ayrılırıq, hələlik. Qərar vermək lazım idi, ümid eləyək, ikinci isə bir qədər fərqli keçər və Inter rəqib qapısı önündə sözün yaxşı mənasında daha agresiv oynayar. Hər halda bunu gözləyirik, inanırıq, ürəyimiz Interlədi. Əvəz etmə olmayacaq, deyəsən. Onda gəl. Tez bir şəkildə birinci hissədəki heyətləri xatırladaq azarkeşlərə. Inter qapıda 1 Selahat Ağayev, 3-ü Deniz Silva, 4 Slavik Alxasov, 8 Nizami Acıyev, 9 Pərdiz Fərcad Azad, 10 Elnur Abdullayev, 11 Rauf Əliyev, 22 İlkin Qırtımov, 24 Fuad Bayramov, 27 Adrian Skarlataki, 33 Tərlan Quliyev, baş məşçi Zaur Svanadze. Qonaq komanda niyyəti Fola. 1 Thomas Hum, 8 Veldin Muharimovic, 10 Jakob Delevidoni, 15 Samir Hacı, 20 Michel Bechtold, 22 Enis Saiti, 23 Tom Laterza, 24 Mehdi Klip, 26 Ryan Klapp, 28 Julian Klein və 44 Peter Çapan. Komandanın başına isə Jeff Strasser'də. Və ikinci hissə başladı. Əvəz etmə olmadan başladılar komanda ikinci hissəyə. Və ikinci hissədə hər halda yaxşı ümid edək. Düşündük ki, nə isə dəyişikliklər olacaq sözün yaxşı mənasında. Təbii ki, rəqib də yaxın, rəqib də də yəni, hansısa bir müəyyən oyun planında bir dəyişikliklər olacağı şübhəsizdir, amma biz öz tərəfimizdən, öz komandamızın yaxşı nə isə edəcəyini ümid edək. Tərlan Quliyev irəli oynadı, Pərdiz Fərcad Azad, o da irəliyə baxır, geri oynamaq məcburiyyətindədir. Fuad Bayramov, Deniz Silva Cruz ötürmə elədi Tərlan Quliyev. Çıxmağa çalışmırıq müdafiədən, alınmadı, yenə geriyə düşdük. Olsun, olsun, cəhdlər eləmək lazımdır, boşluqlar axtarmaq lazımdır. Necə ki, birinci hissənin sonunda o boşluğu tapdıq. Tapdıq, ikinci hissənin gedişində də həmin o boşluqları axtarmaq lazımdır. Erlan Quliyevdən irəliyə, Pərdiz Fərcad Azad topu saxlaya bildi. Slavik qaçır, dayanmır solucunatdan, Pərdizdə aldalıcı hərəkətlər. Elnur Abdullayev, keçdi rəqibini Elnur, yıxdılar onu. Bütün gözlər hakimdədir, yox, davam edir lazımdır. Geriyə qapçı ötürmə, Rauf Əliyev topa şığıdı, amma qapçı onu qabaqladı. Hər halda yenə də o öz fikrimdə qalıram. Düz, əminəm ki, Inter futbolçuları da bu özləri məlum məsələ ki, məndən də çox bunu istəyirlər. Amma heç olmasa, belə deyək, Skarlatakinin cərimə zərbələrindən vurduğu qolları xatırlıdır. Yəni, heç olmasa o nöqtələrdə çalışmaq lazımdır ki, qayda pozuntularına rəqibi məcbur etsinlər ki, qol vurula biləcək nöqtələrdən heç olmasa standart vəziyyətlər qazanmaq. Əslində, az əvvəl Elnur Abdullayevin yıxıldığı epizod elə təxminən Skarlatakiyə sərf eləyən bir nöqtə idi, amma verilmədi. İkinci hissə Inter sanki bir qədər fəal başlamış kimi görünür. Yerdə qalan futbolçu var, amma Nizami Acıyev davam edir. Ötürməsi getdi. Rauf Əliyev qalxdı ayağa, qaçır topun arxasınca. Sürətlidir Rauf, rəqib ondan irəlidədir. Və gövdəsi hesabına Raufun qabağını bağladı rəqib. Julian Klein idi. Raufun qarşısını kəsir və topu meydana çıxmasına şərait yaradır. Qapçı Thomas Hum. Nizami Acıyev pressing tədbiq edir dərhal. Dayanmaq yoxdur, oynamaq lazımdır. İndiki məqamda bundan sonra, belə deyək, baş verə biləcək, yəni hadisələrə qolsuzluq rəqibə sərf edəcək. Düzü müəyyən qədər Interdə yəni, qol buraxması, qol vura bilməsə belə qol buraxmamaq heç olmasa evdəki bir-bir hesabda heç-heçədən daha yaxşıdır, məlum məsələdir. Yəni, ümumiyyətlə, heç-heçələr arasında ən yaxşı 0-0. Evdəki heç-heçələr arasında ən yaxşı 0-0. Qələbə ondan da yaxşıdır, məlum məsələ, amma heç olmasa, yəni, qələbə yoxdursa o halda, heç olmasa qolsuz seçişə olsun ki, səfər oyununda vurulacaq bir qol komandanın işini bir xeyli asanlaşdıracaq. Skarlataki
Elə ki, rəqib qapısından çox uzaqda topa sahib olur. Wilson'un əl qolunu bağlayır. Cərimə zərbəsini bəlkə də səbirsizliklə Skarla gözləyir. Nizami Acıyev. Qapı qarşısına ötürməsi top rəqibə dəyir. Hələ də mübarizə davam edir və bu mübarizədə Nizami Acıyev təəssüf ki, qaydanı pozur. Bir daha baxırıq da, burada Nizami topa nəzarəti itirdi, ardınca da qaydanı pozdu. Ryan Klopp yerdə qalıb indi, həkimlər ona kömək eləyəcəklər. Kifakidir fəal oyunçudur yer gəlmişəm bu qeydə, Ryan Klopp. Və hakim Eytan Şmulevic, İsraildən olan referi. O da futbolçuya yaxınlaşır, tibbi yardım göstərəcək futbolçuya. Rəqimi 26 növbəl oyuncu Ryan Klopp. Yan xətt yaxınlığındadır və hakim bilir ki, futbolçunu meydandan kənara çıxarsınlar. O və meydandan kənara tibbi yardım göstərsin ki, oyunun bərpası gecikməsin. Və qapıcı, Nicərmə zərbəsini yerinə yetirməlidir. İrəli atılmalıdır artıq. Inter, yəni bundan sonraki dəqiqələr ərzində qol vurmaq. Vaxt daraldıqca, məlum məsələ ki, Inter-də qol vurmaq mənasında bir qədər sürətlənməli, təzyiq artırmalıdır və bunun bir tərəfdən belə də təsir əks təsirə bərabərdir, yəni belə deyək fizikanın qanunlarından biri. Haradasa bu bir tərəfdən düzdür, əqin qapısı qarşı təzyiqin artması nəticələnəcəksə, digər tərəfdən də bunun əks təsirdə ola bilər ki, yəni çox hücuma alidə, çox hücuma meyillik artıq özlüyündə Inter üçün problemlər yarada bilər. Səlahət Ağayev topu ilə vurur. Qarşıya rəqib futbolçulardır. Rahat topa çıda bilmir. Burada Nizami. Aldı topu rəqibindən. Qayda pozulmuyub. Rauf Əliyevin hərəkət istiqamətində bir ötürmə. Rauf keçdi bir rəqibini. Dayandı bir qədər. Ötürməsi də düşüncə pis deyildi amma ötürməsi bir qədər möhkəm oldu. Pərdiz üçün. Kömək yox idi. Yəni belə deyə Rauf bir qədər dayanıb haradasa bir qərar vermək məcburiyyətində idi ki, hansı variantda üstünlük versin. Ümumiyyətlə, top Raufda olan ki, başının üstünü bir kür səfər kəstirir, bu da çətindir təbii ki, onun üçün. Müdafiədə sıxlıq yaradırlar rəqib futbolçuları. Sağ cinahdan rəqibin hücumu, onlarla kömək gözləyirlər, bir qədər geriyə ötürmə. Əvəzləmə ediləcək rəqib komanda niyyətində. Klopp oyunu davam etdirə bilməyəcək 26 nömrə. Əvəzlənəcək. Məlik oyunu davam edir, ötürmə gəlir qapı qarşısına, təhlükəli vəziyyət yarana bilər, qapıya zərbə indirilir. Top qapıdan aralı keçir, Səlahiyyədə topa toxunmadı. Qapıdan zərbə. Zədələnir Ryan Klopp, 26 nömrə görür, axsıyır və əvəzlənəcək. Onu kim əvəzləyəcək? 92 nömrəli oyuncu desən Ken Coral əvəzləyəcək bu futbolçunu. 9 ya 92-dir, deyən 92-dir. Və əvəzləmə, amma hələ əvəzləməyə hazır deyirlər. Bəli, indi əvəzləməyədə keçiləcək artıq hakim. 4-cü hakim, bəli, tablonu qaldırır. 92 nömrəli oyunçu Ken Coral oyuna daxil olur. O 26 nömrə Ryan Klopp əvəzləyir. Qonaq komandının niyyətində məcburi əvəzləmə. Thomas Hulm qapıdan zərbə ilə top oyuna daxil eləyir indi. Diqqət olmaq lazımdır. Denis Kroos təfil verdi. Səlahət klas eləyir. Qəmata ki, gəldi. Az qalaqlıq olacaq. Elə Karol Koram daha doğrusu oyuna girər-girməz gol müəllifi olacaqdı. Yaxşı qutardı hər şey bizim üçün burada açığı. Bəxtimiz gətirdi, söyləyə bilərik. Bir daha fikir verək. Səlahət orada saxladı. Əslində, Səlahət özünü çatdırmasaydı. Bir daha baxaq. Erlanda səhv yol verdi. Denis Silva Kuzun ümumiyyətlə ciddi bir səhv elədi. Az da Skarla tək ki, qaş düzəlilən yerdə göz çıxaracaqdı, amma yaxşı qutardıq. Bəxtimiz gətirdi. Zəncirvari səhvlər dalğası oldu sanki. Skarla Takanı yanına çağırır hakim. 200 zərbəsi yönətiriləcək və Skarla Takanı bir qədər qaydalar çərçivəsindən çərçivədən kənara çıxmamaq göstərişini verir hakim.
qonaqlar küncə. Profilaktik tədbirdə adətən hakimlər belə vəziyyətlərdə xəbərdarlıq edirlər futbolçulara. Eftavsun ki, yaxın küncə ötürülən top o arxaya və Nizami Hacıyev və qırmızı kart ola bilər. Qırmızı kart sarı, ola bilər. Sənincə sarı. Sarı ola niyə? Çünki yanında digər yanında futbolçu var. Tək birə-bir qalmış olsaydı da bir mənalı qırmızı idi, amma biraz yəni mən biraz hisslərə qapıldım. Amma arzum oydu ki, qırmızı olsun. Amma bəli, bu arzu məlum məsələn. Amma yaxşı getmiş Nizami burada. Bax fikir verin, epizod təkinə bir daha baxırıq. Rəqibin 24 nömrəsi. Kirçi Kirş. Sarı qara cəzalandırılır. Qonaqlarda ikinci sarı qara qədər yeri gəlmişkən. Çırapan da oyun əvvəllə sarı qara qalmışdı. Cərmə zərbəsi. Cərmə meydançasına ötürmə olacaq. Dəqiq, çünki buradan bir başqa qapıya zərbə edilmək real deyil. Nizami Hacıyev topun arxasında da. Futbolçu var İngiltərə Cərmə meydançasında. Bir nəfərdə mübarək canlı səhd qurulub. Fit səslənir Nizami Hacıyev nə edəcək? Nizami ötürmə gəlir Cərmə meydançasına. Başla zərbəyə alınmadı. Deniz Silva Cruz'un baş zərbəsi. Topu çərçivə yönəldə bilmir. Görmədi arxasında İlkin Qurtumov. Bəlkə də İlkin Qurtumov daha yaxşı zərbə vura bilərdi. Bir daha baxaq. Əslində bəli, əslində tamamilə düzgün buyursun Emin. Deniz Silva Cruz topa toxunmasaydı, İlkin artıq zərbə endirməyə hazır idi. Deniz Uduzda avan mübarizəsində acıya. Nizami yaxşı kömək edir. Arxaya oyuncularına gəldi, geriyə düşdü, topu aldı Fuad Bayramov. Vitrir topu, Muharramevic özü irəliyir. Qarşısını almaq lazımdı onun. Deniz Silva Cruz dayandı, top. Qapıdan aralı keçir. Çox təhlükəli zərbə. Birinci hissədə belə bir fikir səsləndirmişəm. Artıq rəqib deyəsən yavaş-yavaş nişangaha yaxınlaşır. Artıq Interin qapısı qarşısında. İkinci hissədə ikinci təhlükəli vəziyyətdir. Zərbə də kifayət qədər təhlükəli idi. Biz özü qapışan uzaqlaşan istiqamətə görürdük. Deniz Silva Cruz, Elmir Abdullayev. Tərlan. Topladı. Elnur. Yenə Tərlan. Pərdiz Fərcət Azad. Elnur. Skarlataka boşdu. Deniz Silva Cruz. Hələ ki topu birilərinə ötürürlər inter futbolçuları. Elnur. İndi boşluq var Tərlanın qarşısında. Tərlan irəliyir. Rauf. Rauf Əliyev topladı. Raufun ötürməsi. Slavik Alxasova top çatmadı. Rəqibin hücumu başlayır. Arxada Deniz Silva Cruz qabaqladı rəqibi və qayda pozuntusu var. Yan xətt hakim bayrağını qaldırır. Hakim bildirdi ki, qaydanı pozmuşdur rəqib oyunçu. Çünki artıq bağlamışdı topu Deniz Silva Cruz və rəqib qaydanı pozmaqla. Sonra 15 nömrəli oyunçudan gedir Samir Hacı. Qaydanı pozmuşdur. Adrian Skarlataki. Eləyir Tərlana, Tərlan Güliyev öz irəliyə çıxdı. Rauf Əliyev üçün, Raufdan sağcına Haylkin Qırtımov topu saxladı. Ramelə də ayağından qaçdı top, meydanda saxlaya bilmir onu. Təəssüf. Bir qədər səliqəsiz Ramelə topu İlkin Qırtımov bu episodda saxlasaydı. Ötürmə etmə imkanı var idi, alınmadı. Out. Belə Deniz Silva Cruz qarşılamalıdır, belə də olur. Tərlan Güliyev. Slavik Alxasov səlahiyyətlə oynadı. Səlahiyyət İlkin Qırtımovu gördü boş topu, onu ötürür. İlkin top oynamadı belə, havaya qalxdı amma top oynaya bilmədi, rəqib top çıxdı. Bəli, rəqib oynadı, altdan təmas var idi və hər ikisi burada zədə alır futbolçuların. Nizami Hacıyev burada mübahisə edir maçın baş hakimi ilə. Niyə? Çünki top havada olarkən nə o futbolçunun nə də bu. Hakim qayda pozunsunu rəqibin lehinə verir. Nizami isə bununla razılaşmış. Onun öz baxış bucağı var bu epizoda.
Rəqib cərimə zərbəsi yerinə yetirəcək. Svanadze isə çox təmkinli şəkildə bir qədər də mənə elə gəlir ki, düşüncəli. Rauf Əliyev. Rauf fəaliyyət vəziyyətə topu itirdi. Yorulub deyəsən Rauf biraz. Yorulub kim oyuna daxil ola bilər? İnternet yat oyunçular skamyası. Orxan Sadıqlı qapçıdır. Yəni, ciddi bir hadisə baş verməsə. Səlahiyyət oyunu davam, sonra da davam etdirəcək. Yəni, belə olacaq. 2 Sərtan Taşkın, 6 Samir Zərgərov, 7 Mir Sahib. 19 bir Hüseyin Seyidov, 61 Cabir Əmirli və 88 Məmməd Quliyev. Əslində ki, forward yoxdur. Yəndə. Yoxdur, bəli. Yəni, bəlkə pərdisi irəliyə atar. Amma Rafa əvəzlənməz məncə. Hər halda nəsə deməyə çatır. Yəni, bu variant ola bilər. Yəni ki, Rauf əgər çıxar meydanı tərk edəcəksə, yəni pərdisi irəli atılıb Samir Zərgərov daxil ola bilər. Yəni, bu variant tərk edəcək. Müxtəlif rotasiyaya əl ata bilər. Bəli. Amma inanmıram Raufu çıxaraq. İndi çünki Rauf yəqin ki, nəfəsini dərib döyüşkən futbolçu. Sona qədər meydanda qalmağa çalışacaq. Sadəcə müdafiəçilər onu çox yorurlar. Onu mübarizə ilə onu yorurlar. Nizam Acıyev, geri oynayır. İlkin Qırtımov. Ondan bir qədər də geriyə göndərildi top. Denis Silva Cruz. Fuad Bayramov. Tarlan Quliyev. Bir əli ötürmə. Rauf Əliyev qaçır, amma ötürmə ona gəlib çatmadı. Out. Yan xəttən top oyuna indir daxilə görmə tamaşaçılar. Görüşün artıq 60-cı dəqiqəsi yekunlaşmaq üzrədir. Maçın 3-də 2-si arxada qaldı. Qalır daha doğrusu. Bir neçə saniyədən sonra yekunlaşacaq 3-də 2 hissəsi. İlker out yerinə yetirməlidir. Yetirir. Rauf Əliyev topu saxlaya bilmədi. Bir cür Rauf topa yapışa bilmir. Ruslarda əslində o ifadə daha dolğun, daha düzgün səslənir. Amma bizim dilə tərcümə etsək, topa yapışa bilməli hücumçu. İkinci hissədə ümumiyyətlə alınmır. Heç cür topa özündə bir qədər saxlayıb ikinci dalğanı gözləyə bilmir. Thomas Hum. Bu komandanın qapçısı. Qapıdan zərbə ilə topa oyuna daxil edildi. Rəqib futbolçular topladılar. Ağır oyun oldu Inter üçün. Yəni, hələ başa çatmayıb oyun, amma ağır keçir. Bilir, oyunun əvvəlindəki likbilliyimiz indi o səviyyədə deyil hələ ki. Skarla yaxşı oynadı, amma qayıdan top yenə Folanın futbolçularına düşüb. İndi qapıya zərbə ola bilər. Hələ ki, qarşısını bağlaya bilirik. Sağcınaqda hücum təşkil olunur. Qapı qarşısını ötürmə. Skarla yaxşı oynadı bu dəfədə. Yaxşı dəyişir, uzaqlaşır. Hələ ki, təhlükəni tam savuşdura bilməmişik. Yenə Skarla səddi var. İlkin Qırtımov nəhayət topu bəlkə rəqibə vurub. Bizdə saxlasın, yox bacarmadı. Məncə ilk cəhətdən uzaqlaşdırmalı idi. Yəni bir qədər yan xəttə doğru yaxınlaşmaq imkan verməklə vəziyyəti mürəkkəbləşdi deyim ki. Autosu olacaq. Rəqibin hücum hələ ki davam edir, ötürmə gəlir qapı qarşısına. Topu uzaqlaşdıra bilirik, Denis Silva Cruz. Və burada da qayda pozuntusu. Bir qədər indi nəfəs dərmək olar. Səlahət Ağayev cərimə zərbəsini yerinə yetirəcək. Topu görək, kim ötürəcək, hansı variant edəsən, irəli vurmaq niyyətləri Səlahət topu. Belə deyək, bir qədər yaxın edilmək problem yarada bilər. Bu sıradan Səlahət topu meydana rəqib ait səsinə vurur. Pərdiz Fərcəd Azad. Yanında Slavik Alxasov var. Slavik oynuyor. Geriyə. Elnur. Onun ötürməsi cinaha İlkin Qırtımova. Qırtımova top çatmadı. Samir Acı indi topu özündə saxlayıb. Ötürməsini elədi. Vaxtında döndü geriyə. Adrian Skarlataki. Və Səlahət Ağayev ilə oynayır. İndi müdafiəçilər öz yerlərini tuturlar. Fuad Bayramov Tərlan Quliyev ilə oynadı. Tərlan Quliyev ilə müdafiədən hücuma çıxır beləliklə. İrəliyə qaçdı Tərlan. Slavik Alxasov solcanala qaçır, amma topuna getmədi. Yenidən Tərlan Quliyev. Pərdiz Fərcad Azadla oynuyor. Rauf Əliyev bir qədər geriyə. Elnur Abdullayev. Yenidən Tərlan Quliyev. Asta-asta irəliyirik. Mövqe hücumuna oxşuyur bu. Rauf Əliyev keçdi rəqibini. Ayaqda qaldı Rauf Əliyev. Raufun zərbəsi müdafiəçilərdən qayıdır. Nizami Acıyev.
Hələ topu özündə saxlayıb, bəli, hələ də topu aparır. Topu ala bilmirlər bir qədər. Saxladı. Saxladı topu meydanda Nizami Hacıyev. Bravo Nizami, davam elə. Nizami Hacıyevdən qapı qarşısı göndərilən top. Yox, çatmadı. Heyf. Bu qədər əzab əziyyətdən sonra bu hücum. Olsun, olsun, davamı gəlsin təki. Eybi yox, bir qədər təzliqi artırmaq lazımdır rəqib qapısı önündə. Davam avantaja buraxın. Və sarı kimi fark var. Sarı var. Rəqibin perspektivli hücumunun qarşısını çobudluqla aldı burada Fuad Bayramov. Yəni, adətən bu cür vəziyyətlərdə futbolçular bəlkə də bilir, yerdə qalmaqla sanki hakimin bəlkə rəhmə gələcəyini düşünürlər, amma artıq vərəqə çıxır. Yəni, bu məlum məsələdir. Sadəcə olaraq futbolçu ayağa qalxmalıdır ki, ondan sonra hakim ona sarı vərəqə göstərsin. Çünki ehtimal var ki, futbolçu yerdəyikən hakimin ona sarı vərəqə göstərdiyini görməsin. Bu səbəbdən hakim gözləməyə futbolçu tam ayağa qalxsın və ondan sonra tam əmin olsun ki, bəli, futbolçu onu sarı vərəqə aldıcı ilə cəzalandırıldığını gördü. Fuad Bayramov tibbi yardım göstərilir. Qaydanı pozarkən özü də zədə aldı sanki ayağından. Rəqib komandanın baxdı, əlini sarı vərəqə göstərdi Fuad Bayramova. Rəqib komandanın baxdı, Jeff Strasser isə öz göstərişlərini verir. Skyboxları bizə göstərdilər. İnterin müşahidə şurasının sədri Zahar Axundov da oradaydı. Bir qədər ədbin görünür, anlamaq olar. İddialı adamdır, onu hamımız tanır və əsasən Futbol Federasiyasının prezidenti kimi daha çox futbol camiyəsində tanışdı. Amma futbolu sevən adamdır, futbolla yaşayan bir adamdır və Inter uğurları üçün bəlkə sıradan bir azarkeş kimi də sevinir, gözləyir və hələ ki bugün gözlədiyini ala bilmir Inter futbolçularından. Oyunun gedişi bir qədər həyəcan gətirir. Yenə Skarla, Skarla bugün yaxşı olmuş. Amma bir epizodda səhv olmuşdu, onda da az qala qol vurulacaqdı qapımızda. Biz uzaqlaşdırmağa çalışır, topu uzaqlaşdırmaq istəyirkən az qala. Əslində səhv Skarlanın deyildi, ondan amma əvvəl düzəltmək istərkən səhv yol verəcək. Amma məntiqlə götürsək, sona qədər səhv eləmədi. Yəni, öhdəsində düşən elələrsində. Alxasov, topu yaxşı saxladı Slavik. Deniz. Skarla Taker. Mərkəz dairəsi içərisində, mərkəz xətt yaxınlığında qısa ötürmələr. Skarla Taker Elnur'la oynayır. Elnur ilkin qırtımı boşdur. Elnur ilkin oynayır. İlkin qırtımı ötürməsi qapı qarşısına. Və burada kürcən zərbə olacaq. Bəli. Yaxşı ötürmə. Yaxşı ötürmə. Belə ötürmələr çox təhlükəli olur. Kül zərbəsi qazanırıq maçın 67-ci dəqiqəsində. Və kül zərbəsi ilə birlikdə eyni zamanda bir ümid qazanırıq. Növbəti ümidimizdir, çünki standart vəziyyətlərdə adətən Denis Silva, Cruz, Karlataki əsas diqqət mərkəzinə çıxırlar. Nizami Hacıyev kül zərbəsi yönətirəcək. Bir qol lazımdır, bir qol maçın müqəddəratını böyük ölçüdə dəyişəcək. Və harasa bu cür oyunlarla böyük ölçüsü, yəni bir qol həll edə bilir belə oyunların nəticəsini, taliyyini. Küm zərbəsi yerinə yetirildi. Azərbaycan sayağı bir küm zərbəsidir bu, onu keçmədi. Mənə elə gəlir ki, Inter elə ənənəvi vəziyyətdə. Hava ötürməsi. Bəli, standart vəziyyətləri yerinə yetirsə daha effektiv olar. Çünki ikinci mərtəbədə bir avantaj var. O avantajdan istifadə eləməyə lazımdır. Skarla Take irəliyə baxır. Yox, temp bir qədər düşüb. Müdafiəçilərin öz yerlərini tuturlar. Nur Abdullayev. Fuad Bayramov üzr istəyir, saxladı ayağında. Skarla. Ehtiyatlı olmalıdır Fuad. Sarı vərəqəsi var pasivində. Çox geriyə düşür Rauf Əliyev. Həddindən artıq geriyə düşür. Fuad Bayramovdan uzun ötürmə. Yaxşı olmadı. Yaxşı alınmadı. Rəqib hücuma başlayır. Boşluq var cinahda, cinaha göndərilir top. Kirç özü aparır ələki topu. Pasta səhvə yol verdi, amma top yenə onda qaldı. Geri oynayır bu dəfə. Varamovic. Kirç.
Bir toxunuşlu pas. Toral dəqiq deyil ötürməsi. Bəli, topa çatma mümkün olmur. Dersotda Enis Saiki topa çata bilmir. Hakim bildirir ki, autu bir qədər geridən. Yəni, haradasa künc nöqtəsi yaxınlığından yerinə yetirmək lazımdır. İlkin Qırtımov topu yan xəttən oyuna daxil edəcək. Rəqib bu zonada çoxalıb. Çünki, belə deyək, qapıya yaxın zonadır və burada təzik etməklə topu ələ keçirməyə çalışacaq. Rauf istiqamətə göndərilən top. Rauf topa yetişə bilmir. Nizami isə tələsir. Dərhal autaşını yerinə yetirdi Nizami Acev. Yenə topu qəbul edir. Geriyə ötürmə. İlkin Qırtımov. Adrian Skarlatake ilə oynadı. Skarlatake-dən Denis Silva Cruza. Ondan bir qədər də sol cinaha Tərlan Quliyev. Tərlan özü irəliyir. Tələsməyə başladılar interim futbolçuları bu dəqiqələrdə. Pərdiz Fərcad Azad. Slavik Alxasov. Alxasov dayandı. Yenidən Pərdiz ilə oynadı. Pərdiz geriyə göndərir topu. Bir qədər də geriyə Fuad Bayramovdan Denis Silva Cruz hələ ki müdafiəni yara bilmirik. Hələ ki axtarırıq, hələ ki boş zona gözləyirik rəqibdən. Boşluq gözləyirik. Onu tapa bilmirik. Hələ yoxdur. Yəni bütün komanda ilə müdafiəyə çəkilib rəqib. Yəni bunu qeytmək lazımdır. Ümumiyyətlə diqqətini cəlb edən bir məqam, yəni bu hücum izləyə arınca fikirlərini tamamlayacaq. Pəris Fərcad Azad nə edəcək? Out kazandı. Hücumda olan bir komanda hücumda olarkən digəri bütün komanda ilə müdafiəyə çəkilib. Qodunov haradasa hücum olan zonada, yəni meydanın bir hissəsi demək olar ki, əksər olardı, boş qalır. Yenə alınmadı. Yenə qaytardılar topu. Denis Silva Cruz, Adrian Skarlatake boşdur sağcına axta. İlkin Qırtımov, qaçır İlkin. Yetişdi bu topa İlkin Qırtımov. Qapı qarşısında uzaq küncə ötürmə. Slavik gəlir, başla zərbə vurdu. Yaxşı alınmadı əslində. Eybi yox, amma topu ələ keçirmək lazımdır. Nizami Aciyev aldı topu. İlkin də çox uzaq ötürmüşdü, yəni çox bir atlandı. Elnur Abdullayev, qapı qarşısına göndərilən top, uzaq küncə, müdafiəçilərdən qayıdı. Rauf Əliyev havaya yüksəldi, baş zərbəsi ilə oynadı. Pərdizdən ala zərbə, top qapının üstündən keçir. Əvəzləmə olacaq qonaq komandanın yerində. 22 nömrəli oyunçu Enis Saiki meydanı tərk edir. Onun əvəzində 27 nömrə Stefano Bensi oyuna daxil olunma tamaşaçılar. Bu hücum zamanı xarakter göstərdi, hörmətli tamaşaçılar. Sona qədər dirəndi və zərbə ilə tamamlaya bildi hücumu. Dəyəli çatmadı, bu təəssüf doğru. Amma ümumən, hər halda nəyəsə bənzədi bu hücum. Bir anlıq təsəvvür etsək ki, hərdisi bu zərbəsi gol olsaydı, o zaman onun zövbü bir başqa olacaq. Çünki baş üzərindən topa zərbə indirmişdi Pəris Fərcad Azad, amma alınmadı. Elnur Abdullayev baxır, ötürməsini elədi. Nizami Aciyev topu qəbul edir, ayağında oturub rəqib. Amma o topu özündə saxlaya bildi Nizami Aciyev. Adrian Skarlatake, Fuad Bayramov, Tərlan Quliyev topu qəbul elədi. İrəliyir Tərlan, Slavik boşdu. Ötürmə eləmir ələk Tərlan Quliyev. Rauf Əliyev, mərkəzdə boşluq var. Elnur yaxşı zərbələr vasitəsilə ötürmə elədi. İlkin Qırtımov, Qırtımovun zərbəsi qapıdan qatdı. Təkər zərbə, top oyuna daxil olmur. Daha bir zərbə olmalıdır. Vurun, qapı çıxdı topu. Təəssüf. Bu cür ardıcıl zərbələr, bu cür vəziyyətlər amma sonluq biz istəyən kimi olmadı. Çox iyi. Başını tutur Nizami Hacıyev. Təəssüf içində də hər bir futbolçumuz. Pərdiz Fərcanın ekranlardadır. Nizami qayıdır. Başını buluya-buluya. Gol yaxınlaşır bu gedişlə. Gol yaxınlaşır amma son nöqtəni qoymaq lazımdır. Bir daha baxaq təkrar, hörmətli tamaşaçılar. Dirəkdən qayıdan top. Qırtımov buraxır topu. Nizaminin zərbəsi elə yaxşı alınmamışdı. Buna qədər topu tora göndərmək lazım idi əslində. Qayda pozulur. Çox təhlükəli bir nöqtədə. Yenə kimdir o? Fuad Bayramov. Əlcibə getməyəcək mən belə başa düşdüm. Bircə təkib getməsin. Fuadın sarı vərəqəsi var. Rəqib təhlükəli bir nöqtədən cərimə zərbəsi qazanır və yaxşı ümid edək, amma çox təhlükəli bir nöqtədə. Canlı sədri vurur Səlahət Ağayev. Deyəsən, zərbəni 27 nömrə yönətirəcək Stefano Bensi, hansı ki, bir qədər öncə meydana daxil olmuşdu. Qeyri dəqiq zərbə olacağına ümid edək. Çox təhlükəli bir nöqtədə olmaq tamaşaçılar. Canlı sətdi. Qeyri olan məsafəyə də geri çəkir hakim.
o cür yaradılan vəziyyətdən sonra gol bırakma heç yaxşı olmazdı. Salahət ölçüb biçir canlı səddi. 9-luğu otur sonu çatmaq, çox çatmaq olacaq. Fit səsləndi, Səlahət baxır. Yaxşı qutardı. Tək bütün zərbələr belə olsun. Qeyri dəqiqə alanda zərbə. Boş zonaya göndərmişdi topu. Bensi, amma bəxtimizdən top çərçiliyə getməyir. Səlahət ayağı oynamaq istəmir, hamını irəliyə səsləyir. Amma Skarla istədi, istədi ayağa top istədi. Skarla ilə oynayır, Skarla irəliyə. Murad Bulayev, arxasında futbolçu var. Bisikli ötürmələrdir bunlar əslində. Rəqibin də presingi var. Təzib altında paslaşmaq bacarığı çox çətindir. Kampanyant futbolda bunu bacardılar bu dəfə İnterin futbolçuları. Tərlan Quliyev yenə topu alır, yenə sürətlə irəliyir Tərlan Quliyev. Geri oynamaq məcburiyyətindədir. Hər halda Fuad Bayramov, Elmur Abdullayev. Slavik Alxasov solucudan da topu qəbul edir. Ondan bir qədər qalxdı, ona görə geri oynamaq məcburiyyətindədir. Tərlan Quliyev, Rauf Əliyev. Aşağı düşmürlər pərdisi edilirlərini. Ama topu alırıq yenə. Rauf. Nizami Hacıyev var. Topu bıraktı Nizami Hacıyev. Skarla gəlir köməyə. Nizami hələ ki topu özü aparır. Tərlan Quliyev də boşdu. Fuad Bayramov yanında top istəyir. Verdi topu Fuad Bayramova. Paslaşırlar indi pərdislə. Yenidən Nizami Hacıyev. Pas gözlüyülər qapı qarşısında bizim futbolçular. Xüsusən Rauf Əliyev. Skarla Takiyə ötürmə eləmək olar. Etdi ötürməsini, boşluq var müdafiədə, gözləmirdi bu səhifəsində. Həqiqətən, yəni rəqibin elə bir vəziyyətdə topu buraxacağını gözləmək, gözlənilməz bir vəziyyət yarandı, amma İnter futbolçuları buna hazır deyil. Bir daha baxaq həmin epizodun təkrarına. Təzik bir xeyli artırıb İnter. Mənə belə gəlir ki, bundan sonraki dəqiqələr ərzində rəqib artan təzikini bir qədər səngitmək mənasında nəyəsə müəyyən bir tədbirlər görmək məcburiyyətində qalacaq. Qayda pozulur. Hakim bilir ki, qayda pozulusu var. Burada Ken Coral rəqibi tutub çəkmişdi. Qaydanı pozdu. Tərlan Quliyev. Baxır, irəliyə baxır, amma geri oynamaq məcburiyyətindədir. Denis Silva. Elmur Abdullayev. İlkin qaçır, İlkinin önünə, keçdi ilkin rəqibini. Ayaqda qala bilir İlkin Qırtımov, hələ də top ondadır. Fuad Bayramov. Nizami Hacıyev cərimə meydançasına daxil olub. Oyundan kənar vəziyyətdir, təəssüf. Qapıdan zərbə təyin edir maçın baş hakimi, amma yan xət hakimi artıq bayrağını qaldırmışdı bizim olduğumuz mövqədən, nöqtədən bu açıq-aşkar görünürdü. Slavik Alxasov ekranlarda görsün. Bir daha baxaq episodun təkrarına. Ola bilər bir neçə santimetr irəlidə edək Nizami Hacıyev rəqibindən. İndi qapıdan zərbə ilə oyun davam eləyəcək. Samir Hacı yüksəlir. Fuad Bayramı vuddu ikinci mərtəbədə. Özündən bəlkə bir 10-15 santimetr cabı olan futbolçudan bu mübarizəni. Bir baş uyudur olan futbolçu. Out. Out. İzin. İlkin, Skarlatake. Artıq bu oyunun elə bir bölümünə qədəm qoymuşuq ki, bunu xüsusilə yəni həyəcan verici və Gündüz Abbasadənin bir belə bir sözü var. Saatın əqrəblərindən daş asılan dəqiqələr. Rauf, Rauf nə edəcək? Küncdən zərbə. Əslində, nəticə lazım olan komanda üçün dəqiqələr bir göz qırpında uçurlar. Künc zərbəsində... Məncə həmşə kimi yerinə yetirsinlər. Lansa fantaziya lazım deyil, ehtiyac yoxdur. Haydi Skarla, haydi Deniz, sizdən qol gözləyirik. Çox adam da gəlmişdi bu dəfə. Rəqibin cərimə meydançasında küncə zərbəsi yerinə yetirilir. Uzaq küncdə Skarla var. Qayıdır, qayıdır yerinə Skarla Takiyə bu cəhdə əldən çıxdı. Eybi yox olsun, hələ sona. Hakim davam edəcək dəqiqələr nəzərə. 15-16 dəqiqəmiz olacaq mənə deyər. Təxminən.
Bir sahib Abbasov sonra oyuna daxil olacaq. Orta sahədən yəqin kimsə vəzləyər. Out. Bilin Silva Cruz topu var. Bəlkə də Pərdisi. Pərdisi Fərcəd Azad. 9 nömrə. Pərdisi Fərcəd Azad meydanı tərk edir internetində və onun əvəzinə Misayib Abbasov 7 nömrəmiz oyunu daxil olacaq. Biz isə kün zərbəsi bir daha izləyirik. Skarlatakinin baş zərbəsi qapçı bir növ lazım olan zonaya hərəkətlənmiş və topu götürə bilir. İlk əvəzləməkdir bu interniyyətini görmək tamaşaçılar. Qonaqlarda isə iki dəyişiklik edilib. Biri məcbur əvəzləmə oldu, digər isə oyun planı edilən dəyişiklik. İndi qonaqların hücum vəziriyyə qapı qarşısına gələn top Skarlataki qarşıladı və top irəli vurulur. Rauf Əliyə götürə biləcəyimi topu. Sürət imkan verəcəyimi? Yox, rəqib qabaqlayır. Out! Dərhal, Nizami dərhal top istəyir. Top taşıyan uşaqlar bu episodda bir qədər cəld olmalıdırlar. Rəqib, belə deyək, öz mövqeyinə tam qayıtmamış Nizami. Out'un yerə edilməsini istəyirdi. Elnur Abdullayev, Fuad Bayramov. Slavik Alxasova top çatmadı, təəssüf. Yaxşı düşünülmüşdü, amma rəqib futbolçu da oxudu. Axtarışlar isə davam edir. Həmin o boşluqları axtarırıq. Skarla tak elə bu dəfə müdafiədən çıxırıq hücuma. Skarla baxır. Ötürməsi Sacınaha, İlkin Qırtımov. Küzdən zərbə olacaq. Küzdən zərbə evi yox. Görək bu dəfə nə olar? Yəni Nizami Hacıyev kün zərbəsini yenə yetirəcək. Az öncə qeyd etdiyi məqam Emin, yəni xüsusi fantaziyaya ehtiyac yoxdur. Yəni hava ötürmələrində internet kün zərbələri daha təhlükəli alınır. Görək bu dəfə hansı variantı üsul verəcək Nizami. Hava ötürməsi və qarşılayırlar rəqib futbolçular, amma geri qayıdan top bizimdir. Elnur, İlkin Qırtımov, Fuad, yenə Elnur. Misayib Abbasov top, təhlükəli vəziyyət, Rauf və yerdə qalır, hakim davam deyir. Allah da bilmədi burada rəqibi Rauf. Bizim olmalıdır, Skarlatakini yıxırlar. Qayda pozuntusu var. İlkin Qırtımov. Bir daha izləyə bəyək ki, epizodu bir daha burada fikirlə Rauf Əliyev. Rəqibi keçmək istədi, alınmadı. Yenə Rauf. Nizami topladı. Nizami zərbə mövqeyinə çıxmağa çalışır. Ona bu imkanı vermirlər, amma top bizdə qalacaq mı? Yox, top meydandan çıxır. Nizamidən tərk etdi top meydanı. Heç olmasa Nizaminin ayağına ilişib onu yıxsaydılar oradan cərimə zərbəsini bəlkə Skarlataki tora göndərə bilərdi. Amma heç bunu da təəssüf ki, eləyə bilmirik hələlik. Elə demək istəyirdim ki, bizə nəsə çatmır. Çatmayan əslində qoldur. Yəni, qol olsa... Çatmayan qoldur. Yəni, bir dəfə topu dirəyə də vurmuşuq. Təhlükəli vəziyyətlərin sahib baxımından inter rəqibini üstələyir. Xüsusilə, belə deyək, daha real qol vəziyyəti baxımından. Ən azı ilə dirəyə dəyən topu nəzərə alsaq, rəqibin belə bir imkanı olmuyor. Slavik gəlir, artıq kömək edirlər. Ona Tərlan da qoşulub hücuma solcunaqla. Tərlanın qapı qarşısına göndərdiyi top heç kim yoxdur orada və qapıçı rahat bir şəkildə topu tutur. 82-ci dəqiqəyə yekunlaşır hörmət tamaşaçılar. Mirüseyin Seyidov interneyyətində az sonra oyuna daxil olacaq. 19 nömrəli oyunçu Mirüseyin Seyidov oyuna daxil olacaq. O kimə vəzləyəcək? Bu arada top ikisi var. Yəqin ki, Fuad Bayramov. Rəqibin hücumu təhlükəli ola bilər. Bu zonada yıxmaq lazım deyil. Samir Acı zərbəsi Denisdən qayıtdı. İlkin. Topu attı Nizaminin önündə. Özü də hərəkətini davam elətdirir sağcınaqla. Nizami aparı topu. Boş futbolçular var. Yox, Nizami geri oynuyor. Niyə? Bu suallar açıq qaldı yenə də. Nizami Acı. Bu dəfə Ərəliyə bax. Sağcınaqda İlkin Qırtımov. Topu qəbul elədi İlkin. İlkinin qapı qarşısında ötürməsi. Yenə müdafiəçilərdən qayıdan top. Rauf tək idi. Raufda heç kim yox idi. Belə epizodlarda kimsə individual şəkildə artıq rəqibin müdafiəsini yarmağa çalışmalıdır. Bəlkə Nizami Acıyev. Elnur Abdullayev topu qəbul edib. Ötürmək istəyir ondan Mirsayev. Mirsayev tədir.
zərbəsi müdafiəçə dəydi. Nizami cavab sərtdir. O komanda Nizami vəziyyətdə və əvəzləmə indiriləcək internetində. 10 nömrə. Əliyə Fuad çıxmalı deyəkdir. Elnuru tərcih edəli çıxartıb Azal Sonaca. Fuad meydanda qalır. Mən Fuadın pasivində sarı kart olduğuna görə düşündüm ki, bəlkə o da oynama var. Sonaca. İkinci əvəzləmə Inter heyətində sonuncu olacaq mı görə? Və Nizami Acayev sarı vərəqə göstərir, geri gəlmiş. Sərbəst zərbə indi qapıcı Thomas Hum topu oyuna daxil edəcək. Bir qədər sakitlik yarandı onun da gedişində. Rəqibin hücumları gizləyirik. Kirk. Belədə Dove. Və qazanırıq topu Mirsad Abbasov. Topu qazanırıq. İnter hücumu başlı Slavik Alxasov. Çoxalmaq lazımdır hücumda bir qədər. Elə bu hücum zonasında seyrəli olmasının nəticəsidir ki, topu geri ötürmə məcburiyyətinə qaldırır İnter futbolçuları. Uzun ötürmə irəliyə doğru və bu top qapçına. Yaxşı düşünmüşdür əslində Mirsad Seydov sadəcə ötürməsi bir qədər möhkəm alır. Deniz Silva Cruz ötürmənin qarşısını alır. Almaq lazımdır rəqibdən meydanın mərkəzində, yox, bunu bacarmadıq. Ona görə indi hücumu dəf eləmək ilə məşğul olacaq. Edirik. Və alınır bu dəfə əslində. Amma itiririk yenə də, adi bir vəziyyət ilkin qırtım, o səhifə yol verir, təhlükəli vəziyyət yaranır. Samir Ağacının zərbəsi, top düz Savar Dağayın üstünə gelir, Slavik top istəyir Savar Dağayevdən. Cəmi 3 nəfər var ilərdə, Slavik özü də gəlir. Sonuncu əvəzəmə də olacaq bir qədər sonra Interdə Samir Zərgərov meydana çıxacaq 6 nömrəli oyunçu. O kimi əvəzləyəcək. İsmail Atake topu qəbul edir. Məntiqlə Nizamini. Amma Nizami də çıxsa o zaman hücumların kəsəri bir qədər azalacaq. Az çox yerinə Nizami bir qədər gəlgimizdə saxlayır rəqibi. İlkin Qırtımov geri oynadı. Yox, təmiz oynadı, oynamaq lazımdır. Hüseyin Seyidovun ötürməsi qapı qarşısına bir dəfə çərdən qayıdır top. Valeriy Dove geri oynuyor. Rəqib futbolçuları topa nəzarət edərək öz əllərində saxlayırlar. Interin təzyiqi var. Pressing tətbiq edir Inter futbolçuları. Rəqib ötürmə dəqiqdir. Mərkəz xətti keçirlər Fola futbolçuları. Bensin. Bensinin zərbəsi qeyri-dəqiqdir. Top qapıdan aralı keçir və əvəzləmə 22 nömrə meydanı tərk edir. İlkin Qırtımov. Ard-ard, yəni maraqlı nə idi? Cavab nə olar? Bəlkə 4-cü müdafiə keçəcək. Mənə elə gəl, hə, çünki Skarlabax keçdi artıq sağa. Denisdən tərlan ortada, Slavik solda. Samir hara gedəcək. Skarlataka keçdi sağa. Artıq tam sağdadır Skarlataka. Alxasov. Bəli, 4-cü müdafiə keçdi. Hücumu bir xeyli irəliyirlər, amma Samir Zərgərov topa ilk toxunuşu topa qazanır. Skarlataki, Denis Silva Cruz. Samir Zərgərov cinahda görürəm, sağ cinahda. Rauf Əliyev. Çox geriyə düşür. Çox, bəli, çox geridən başlıyor. Hücuma da çox geridən qoşulur Rauf. Səhsən 8-ci dəqiqə. Bir gol. Ümitlərin son dəqiqəsi. Və ya son ümid dəqiqələri, necə desək, uyğun gəlir əslində. Son ümid dəqiqələri, məncə bu daha yaxşı səslənir. Skarlataki, Hüseyin Seyidovun ötürməsi, Rauf Əliyev topu. Başı ilə Mirsad Abbasova burada. Bir anlıq elə gəldi ki, itələmişlər, amma hakim davam işarəsi verir. Out bizimdir, Denis Silva Cruz. Cruz.
bir qədər geridən. Denis Silva Cruz burada rəqibin baş məşqçisi mənim elə gəlir ki, topu belə deyək, Denis Silva Cruz'a geç çatması üçün əlində nə gəlirdisə etdi. Tərlan Quliyev bir xeyir əllədi. Tərlan ötürməsi. İsai Babasov topu hələ gözündə saxlamağa bacarır. İrəliyir. Oyun üzərinə götürdü. Ötürməyə zərbə vurmaq olar. Yox. Ayıf. Buradan bəlkə zərbə vurar. Zərbə qapıya. Gol! Gol, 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 Hüseyin Seydov. Hüseyin Seydov. Top rəqibə dəyər istiqamətini dəyişdi və qora daxil olur. 89-cu dəqiqə. İngil hesabı açır. Mir Hüseyin Seydov zərbəsindən sonra. Son ümid dəqiqələri bizə gol gətirdi, hörmətli tamaşaçılar. Nəhayət ki, bu qolu biz görə bildik. Az qala 90 dəqiqə gözlədiyi bu qolu və belə bir zərbədən sonra nəhayət Inter azarkeşlərini ayağa qaldırdı. Demək olar ki, burada olanların hamısı ayağa qalxıdı, hörmətli tamaşaçılar. Tam o bir qolun sevincini yaşayır. Bu qol bizə həqiqətən çox vacib idi növbəti mərhələ baxımından. Olduqca önəmli idi. İndi səfərə bir qədər, yəni təbii ki, bu hesabı qormaq lazımdır. Bu öz yerində, amma bir daha fikir verib, burada rəqib komandanın oyuncusuna dəyən top istiqamətini dəyişdi. Bir daha baxırıq və qapçını da çalışdı. Yəni qapçını düşünürəm ki, burada qınamaq yersizdir. Qapçı bu topları götürə bilməz. Bir Hüseyin Seydov görsünüz, nəfəs verdi Interə. Hava su kimi lazım olan qolu vurdu bu futbolçu. Sonradan daxil olmuşdu meydana. Əhsən, əhsən. Olduqca elə bir məqamda qol vurdu ki, həqiqətən çox lazım olan bir vaxt. Düzdür, qolu bəlkə əvvəldən bir lazım olan əvvəl oyunun sonu, yəni bəlkə elə bu bir qədər nisbi xarakter daşıyıb. Önəmli olan bu qolu vurmaq idi ki, bunu da bacardı Inter. Nə qədər əlavə? 4 dəqiqə, ikinci hissəyə 4 dəqiqə əlavə olur hörmətli tamaşaçılar. Artıq 90-cı dəqiqə, yəni belə deyək 90 üstə gəl dəqiqələri başladı. Emir Hüseyin Seyidovun 89-cu dəqiqədə vurduğu qol Inter üstünlüyü qazandırır. Rəqib futbolçuların fikir verirəm, xüsusən 92 nömrə Ken Coral əli ilə başını tutub, yəni belə bir məqamda qol buraxmaq həqiqətən də onlar üçün çox üzücüdür. Son dəqiqələri daha diqqəti keçirmək lazımdır. Eybi yox olsun, heç olmasa minimal hesablı bir üstünlüyü ilə səfərə yollanaq. 1-0 hesab deyil əslində. Və indi yeri gəlmişkən bir məqam həmkarımız Rövşən Binnətli belə bir məlumat göndərdi. Əgər qol buraxmasaq, Atletik Bilbao'dan başlayan bunu seriyə 4 olacaq İnternet. Qol buraxmaq, öbür dilə ki, qol buraxmayacaq və Atletik Bilbao'dan sonraki bunu seriyə davam edəcək, 4 olacaq. Qapı qarşısında top heç kimə toxunmadı. Səlahət Ağayev nəzarətində saxlayır topu. İndi biz tələsmirik. Əvvəl onlar tələsmirdilərsə, indi biz tələsmirik. Tələsmə ehtiyac da yoxdur. İstədiyimiz qolu vurdu, axtardığımız qolu tapdıq. Əvəzləmə olacaq artıq. Sonuncu əvəzləmə edəcək qonaq komandanı başlamaq üçün. 9 nömrə Kristof Martin Suarez. Suarez meydana çıxacaq. Bu Lüksemburglu Suarez. Əvəzləmə 20 nömrəli oyunçu Michel Bechtold meydanı tərk edir və onun əvəzinə Suarez daxil olur. Kristof Martin Suarez. Bəli, Suarez də, amma o Suarezlərdən deyil. Daha 2 dəqiqə. Daha 2 dəqiqə İnteri qələbədən ayırır. Qayda pozulur. Top bizə qalacaq. Önəmli olan budur. Hesab bizə cavab görüşünə daha rahat yollanmağa şərait yaradacaq. Təbii ki, yəni bu ikili oyunlarda 2-1 hesablı qələbədənsə 1-0 hesablı daha qələbə daha yaxşıdır, daha sərfəlidir. Qol buraxmadan qələbə qazanmaq ümumiyyətlə təbii ki, daha yaxşı variantdır. Belə deyək də, əgər 0-0-a keçicilərin ən yaxşısı deyir isə, minimal fərqli qələbələrin də ən yaxşısı elə 1-0-dır. Bəli. Top geçmədi, yox.
Kayda bozulur. Yani bundan sonra güncül follar hesabına oyunu belediyeye tempo aşağı salmak lazımdı. Tek ki sarı vərəq olmasın. Çünkü sarı vərəqler yıldıkça artık. Vəziyyə gərginləşebilir. Təhlükəli vəziyyət. Kayda bozulur. Rəqib kaydını bozur. Ve gəldi. Zərbəsi bizim. Sonuncu dəqiqə əlavə olmuş. 4 dəqiqənin sonuncusu başlıyor. Hörmətli tamaşaçılar.